tələbələr, mən Xəzər müəllim. Bu videoda sizə Masterner bir tədris mərkəzində keçirilən ümumi sınaq imtahanı üçün məntiq suallarının izahını verəcəm. 51-ci sualdan başlayaq. Sual Dövlət İmtahan Mərkəzinin yeni nəşrində olan sual tiplərindən, suallardan biridir. Üçbucaq formasındakı materialdan kiçik üçbucaqlar bir ədəd 1 nömrəli, bir ədəd 2 nömrəli, bir ədəd 3 nömrəli, 2 ədəd 4 nömrəli və 2 ədəd 5 nömrəli kəsilib götürülüb. Şəkildə kəsilmiş yerlər rəngsizdir həm üç parçaları aşağıda nömrələrlə də göstərir. Deyir ki, doğru cavabları müəyyənləşdirin. Material təşkil edən molekullardan birinin kəsilmiş hissədə olma ehtimalı 1/2-dən azdır. Kəsilmiş hissəyə düşmüş molekullardan birinin 1 nömrəli üçbucaqda olma ehtimalı 1/2-dən çoxdur. Kəsilmiş hissəyə düşmüş molekullardan birinin 2 nömrəli üçbucaqda olma ehtimalı 10%-dən çoxdur. 2 verilsə hər bir şərtdə bizdə ehtimalın soruşur və ilk öncə bilməliyik ki, ehtimal nədir? Ehtimal mümkün halların ümumi hallara olan nisbətidir. Bizdə isə mümkün və ya ümumi hallar üçbucaqların sahələri ilə müəyyən olunacaq. O zaman biz ilk öncə burada ümumi halı tapmaq üçün böyük üçbucağın sahəsini tapmalıyıq. Üçbucağın sahə düsturu isə oturacaq vurulmuş hündürlük bölünmüş 2-yə bərabərdir. İndi buradan böyük üçbucağın oturacağına baxsaq və riyaziyyat damaları içərisində yerləşdiyindən, biz riyaziyyat damasının birini 1 bir olaraq qəbul etsək, üçbucağın oturacağı 11. Hündürlüyinə isə baxdıqda yuxarıdan aşağıya 10 qama ölçüsündə olduğuna görə, hündürlüyü isə 10 olacaq. Yəni üçbucağın sahəsi bərabərdir 1/2 vurulmuş 11 vurulmuş 10 = 50/5-ə. Daha sonra isə hər bir kəsi üçbucağın sahəsini taparaq ümumi kəsi parça nə qədərdir, cəmləyərək onu tapacağıq. Burda olan kəsi üçbucaqlara fikir versək, onların bəziləri düzgün dama daxilində yerləşmir. Yarım dama kənara çıxmalar var. Gəlin 1 nömrəli üçbucağı həmin düzgün formada çəkməyə çalışaq. Bir nömrə üst bucağı burada çəkdikdə görürük ki, üçbucağın düzbucaqlı üçbucaqdır və katetləri 4 və 6-dır. Həm üçbucağın sahəsini hesablasaq, üçbucağın sahəsi, düzbucaqlı üçbucağın sahəsi katetlərin hasilinin yarısına bərabərdir. Yəni belə çıxır ki, bu üçbucağın sahəsi 12-dir. Tapdığımız hər bir üçbucağın sahəsini üzərinə yazaq ki, daha asan o'l. Sonra digər kənara çıxan üçbucaqlara baxsaq, 2 nömrəli üçbucaqda həmçinin həmin vəziyyətdədir. Artıq görünür ki, üçbucağın tərəfləri, katetləri 3 və 2-yə bərabərdir. Burda digər bir üçbucaq da var ki, onun da tərəfləri 2, oturacağı 2 və hündürlüyü 3-dür. Düzbucaqlı üçbucaq və ixtiyari üçbucaqda sahə demək olar ki, dəyişmir. Ona görə də tərəfləri 3 və 2 olan üçbucağın sahəsi 1/2 vurulmuş 3 vurulmuş 2-yə bərabər olur. Yəni 3 Həmin üçbucaqların da sahəsini üzərinə qeyd eləyək. Yerdə qalan digər dörd üçbucaq isə bir qədər aşağı sürüşdürsək ən yuxarıda olan üçbucaq normal vəziyyətdədir. Həmin üçbucaqların tərəflərinin 2 2 2 2 Və hər birində ixtiyari üçbucaqlarda isə oturacaq və hündürlüyün 2 olduğunu görürük. Düzbucaqlı üçbucaqlarda tərəflər 2dirsə, katetlər daha doğrusu 2dirsə, üçbucağın sahəsi olacaq 2. İxtiyari üçbucaqda da oturacaq vurulmuş hündürlük olacaq yenə də 2. Yəni bu üçbucaqların hər birinin sahəsi 2-yə bərabərdir. Üzərində qeyd eləsək, c, c, 2 və c İndi isə S kəsi, yəni ümumi kəsi olan hissələrin sahəsi həmin ayrı-ayrı -ayr olan hissələrin cəminə bərabərdir. 12 3 3 2, 2 2 2 və 2. Elir 26. Demək ki, kəsi üçbucaqın kəsi üçbucaqların cəmi bizə verir 26. İndi isə gəlin baxaq verilmiş hallara. Materialı təşkil edən molekullardan birinin kəsilmiş hissədə olma ehtimalı 1/dən azdır. Materialı təşkil edən molekuldan söhbət getdiyinə görə bizdə ümumi hal materialın sayı, yəni 55 olacaq. Kəsilmiş hissədə olma ehtimalı isə kəsilmiş hissə bizdə 26 olduğuna görə burada olacaq ehtimal 55/26. Bu isə 1/dən azdımı? Baxaq görək. 55/27.5 kiçdə 1 olduğuna görə 25 27.5-dən daha kiçikdirsə 26, deməli bu 1/2-dən həqiqətən də azdır. 2-ci hal doğrudur. Kəsilmiş hissəyə düşmüş molekullardan birinin 1 birin nömrəli bucaqda olma ehtimalı 1/2-dən çoxdur. Artıq burada bir qədər fərqlidir. Kəsilmiş hissəyə düşmüş molekullardan söhbət gedir. Ona görə burada mümkün halı, daha doğrusu ümumi halı 55 deyil 26 qəbul eləyəcək. Mümkün hal isə 1 nömrəli üçbucuğun sahəsi olacaq, yəni 12. Baxaq görək bu 1/2-dən çoxdumu? 1/2, 26-da 13-ə bərabərdir, amma 1/2-dən azdır. Demək ki, bu hal yanlışdır. 3-cü hala baxaq. Kəsilmiş sərbəst düşmüş molekullardan birinin 2 nömrəli üçbucaqda olma ehtimalı 10%-dən çoxdur. Yenə də kəsilmiş sərbəst düşmüş molekullardan söhbət gedir. Demək ki, ümumi hal yenə 26-dır. Artıq mümkün hal 2 nömrəli üçbucuğun sahəsi, yəni 3-dür. Əhtimalı bizdən faizlə soruşduğuna görə faizə çevirsək bizdə hissəyəmdir. Faizə çevirsək 100%-ə vurmaq lazımdır. Burdan isə cavab olaraq 11 tam ilə alındığına görə bu da təbii ki 10%-dən çoxdur. Bəli, mümkün hal doğrudur. 1 və 3 doğru cavablardır. Demək ki variant olur A variantı 1 və 3. Keçək 52 nömrəli suala. 52 nömrəli sual Şifrələmə əməllər bölməsinə aid olan bir sualdır. X, Y və Z bir-birindən fərqli rəqəmlərdir. Bir-birindən fərqli rəqəmlərdir. Verilənlərə görə maksimum XY hasilindən minimum XY hasilini fərqini tapın. Əgər biz də misalda maksimum və ya minimum fikrini işlədirsə ifadəsini işlədirsə Bilmək lazımdır ki, demək ki, burada 1 deyil, bir neçə qiymət ola bilər. X y-nin hasilı bir neçə qiymət ala bilər ki, biz orada e, maksimum və minimumu seçə bilərik. Verilən ifadəyə fikir versək, z və 2x-in cəmi 4 yazılıb. Bu 4 də ola bilər, 14 də ola bilər, 24 də ola bilər. İndi bu 3 halın hər üçünü yazaq. Əgər z və 2x-in cəmini biz 4 olaraq qəbul etsək, Demək ki, x + y sol tərəfdə artıq heç bir yadda qalmadan sadə şəkildə ona bərabərdir. Çünki aşağıda 10 yazılıb. Amma biz z + 2x-i 14 olaraq qəbul etsək, artıq burada bir yadda qaldığına görə x + y sol sütunda olan 9 olmalı idi ki, bir yadda ilə aşağıda 10 yazılsın. Əgər z + 2x-in cəmini 24 olaraq götürsək artıq burada 2 yadda qalır və demək ki 10 yox, əslində x y-nin cəmi 8 imiş. İndi gəlin burada hər birinə qiymətlər verək x və y-nin qiymətlərini. 3-cü hala biraz diqqətlə fikir versək, burada z + 2x 24 olma ehtimalında ümumiyyətlə biz bilirik ki, kakuro məsələlərindən ki, 24 yalnız 9, 8 və 7-nin cəmidir. Fərqli ədəd olaraq. Amma burada 2 dənə x verilibdi. Həmin ifadələri 9 desək, 9, 9 z-də 6 olacaq. Z-də 6 desək, x-ə 9 desək, y-ə heç bir qiymət verərək 2 yadda ilə 10 almaq mümkün deyil. Ən azı 0 belə versək, vermək mümkün deyil, amma 0 belə versək doğruluğa ödəmir. X-lərə 8 desək, Z-nin də qiyməti 8 alır. Və burdan şərtdə bir-birindən fərqli sözünü işlətdiyinə görə bu halı da vermək mümkün deyil. Yəni ümumiyyətlə üçüncü halı biz burdan ləğv edirik. İndi isə birinci və ikinci halda olan birinci və ikinci halda olan e, x və y-ə qiymətlər verək. Birinci halda x-ə minimal olaraq 0 qiyməti vermək olmaz, çünki burada ədəd 0 ilə başlaya bilməz. X-ə minimal 1 qiyməti versək, Z-nin qiyməti 2 olacaq. X-ə 1 qiyməti verdikdə Y-nin qiyməti olur 9. 1 və 9. Daha sonra X-ə 2 qiyməti verək. Əgər X 2 olarsa, Z-nin qiyməti artıq 0 olur. Baxın, Z-də 0 vermək olar amma, çünki sağ hissədə yerləşmək mümkündür. X-in qiyməti 2 olduqda Y-nin qiyməti 8 olur. 2 və 8. Gəlin 3 verək. Artıq 3 qiymətini versək 2 * 3 = 6 elədiyinə görə z mənfi qiymət ala bilməz. Bu hal artıq mümkün deyil. Demək ki, x-ə burada yalnız 1 və 2 qiymətləri vermək mümkündür. İkinci hala keçək. Burada x-ə dediyimiz kimi yenə 0 vermək olmaz. 1 qiyməti versək z 12 olmalı idi. Düzgün deyil. Bir rəqəmli ədəddir. Yəni daha doğrusu Qiymətlər rəqəmlər olmalıdır. 2 qiyməti versək yenə z-nin qiyməti 10 olacaq. Bu da doğru deyil. Minimal olaraq 3 qiyməti verə bilərik. Çünki 3 qiyməti verdikdə burada z-nin qiyməti olacaq 8. X-ə 3 qiyməti verdikdə y isə 6 olacaq. Demək ki, bunu aşağıya yazmaq lazımdır. 3 və 6. Daha sonra 4 qiyməti verək. 4 qiyməti verdikdə z-nin qiyməti olacaq 6. 4 qiyməti verdikdə y-nin qiyməti olacaq 5 x-ə 4, y-ə 5. Daha sonra x-ə 6 qiyməti qoysaq, daha doğrusu hələ 5 qiymət verək. 5 qiyməti versək z 4 olacaq. x-ə 5 qiyməti versək aşağıda y də 4 olacaq. Z və y-in qiyməti üst-üstə düşdüyünə görə bir-birindən fərqli olmadığına görə bu hal mümkün deyil. x-ə 6 qiyməti versək z-in qiyməti olur 2 x-ə 6 qiyməti versək, y-nin qiyməti olur 3. 6 və 3 versiyası. Sonra 7 qiymət versək, z 0 olacaq. 7 qiymət versək, y 2 olacaq. 7 və 2. Artıq burdan 8 halını verəndə görəcəyik ki, 8 halı olduqda z-nin qiyməti mənfi alınır. Yəni bu halda mümkün deyil. Digər əvvəlki birinci halda olan üsol kimi. Və bizdən maksimum xy hasilini, yəni burada söhbət hasildən getdiyinə görə, bunların hər birinin hasilinlərinə baxsaq, 14, 18, 20, 18, 16 və 9 eləyir. Maksimum xy 20, minimum xy hasili isə 9-a bərabərdir. Maksimum hasil - minimum hasil 20 - 9 = 11. Variantlarda varmı? Bəli, doğru cavab C variantı. 53 nömrəli suala baxaq. Aşağıdakı təqvimdə A, B, C, D ayın müəyyən günlərini göstərir. C + D - A - B ifadəsinin qiyməti nəyə bərabərdir? Yəqin ki, hər birimiz təqvim cədvəli görmüşük və təqvim cədvəlində ə, deməli, günlərin necə dəyişdiyini də bilirik. Burda şərti rəqəmlər verərək cavabı tapmaq mümkündür daha asan üsulla. Şərti olaraq çərşənbə axşamında olan A-nı ayın 1-i olaraq qəbul etsək, baxırıq ki B ondan 2 gün sonranı göstərir. Ayın 2-si və ayın 3-ünə gəlir düşür. C isə C isə eyni bir hissədə yerləşir, yəni ondan 7 gün sonra olan xana bura düşür. Daha 7 gün sonra, yəni ümumilikdə 14 gün sonra olan xana isə C-yə gəli təsadüf edir. Və həqiqətən yazdığıqda da görə bilərik, A ayın 6-sı, 7-si, A -si. ayın 10-u artıq 7 gün sonra, bir həftə sonra göstərir. C isə ayın 17-sinə. 3-dən 14 gün sonra, tam 2 həftə sonra göstərir. D isə C-dən 2 gün sonra onu göstərirsə, D də demək ki, ayın 19-una təsadüf edir. İndi bu qiymətləri gətirib ifadədə yerinə qoyaq. Bizdən C + D - A - B-nin qiymətini istirir. C-nin qiymətinə 17, D-nin qiymətinə 19, A-nın qiymətinə 1, B-nin qiymətinə 3 desək 36 - 4 = 32-yə. Doğru cavab olur E variant. Və xod ikinci üsul nədir? İkinci üsuldə biz ifadədən C və B-ni C və B-ni D və A-nı bir qruplaşdırıb da qiymət tapa bilərik. Baxırıq burdan C və B-ni deyil, A-nı bir qruplaşdırıb qiymət tapa bilərik. Və misala fikir verdikdə görürük ki, B ilə C arasında 14 gün, yəni tam olaraq 2 ay, 2 həftə, üz üstə 2 həftə fərq var. B-dən 14 gün sonra C elirsə, bu ifadədə 14 bərabər olur C - B-yə. Hansının A ilə D arasında da 2 gün burdan, 14 gün B-dən C-yə, C-dən D-yə də 2 gün. Nə qədər eləyir bu? 18 gün fərq var. Yəni A-nın üzərinə 18 gün gəldikdə D alınır. Burdan isə 18 bərabər olur D-A-ya. Fikir versə sizə bunlar həmin bizim qruplaşdırdığımız ifadələrdir. C-B-nin əvəzinə 14, D-A-nın əvəzinə isə 18 yazdığımızda yenə də fikir versə cavab 32 alınır. Demək ki, doğru cavab həqiqətən də E variantı 32-dir. Keçək növbəti suala, 54 nömrəli suala. 54 nömrəli sual şifrələr bölməsinə aid olan bir sualdır. Hər bir rəqəm fərqli bir hərflə şifrələnib, hərflərə müvafiq rəqəmləri müəyyən edərək ənzarat sözünün şifrəsini tapın. Bu sualları həll etmək üçün biz eyni hərflə başlayan, eyni hərflə bitən və ya hər hansı təkrarlanan hərflərə baxmaq lazımdır. Sözlərə fikir versək, Görürük ki, iki sözlərdən ikisi Z ilə başlayır. Demək ki, bunlar 3 ilə başlayan hərflərdir, e, kodlardır. Zəhra və Zəhlə sözlərinə diqqətlə baxdıqda Zəhlə sözündə 2-ci və 5-ci yerdə dayanən hərflərin təkrarlandığını görürük. Demək ki, Zəhlə sözünün kodu 36796-dır. 36796-dır. Zəhra sözünün kodu isə 36728-ə bərabərdir. Artıq biz bəzi e, deməli hərflərin kodunu bildik. Deyərdim ki, artıq bizə lazım olanların əksəriyyətini bildik. Gəlin həzarət sözünü bir qədər düzəldək. H 7, A 6, Z 3, R 2, A 8. Yəni 763 628. Amma T-nin kodunu bilmirik. Buna görə biz A variantını çıxa bilərik. Digərləri hər biri 763 628-lə başlayır. Amma T-nin koduna baxdıqda variantların birində 9, birində 1, birində 2, birində isə 0 veribdi. Gəlin baxaq. İzdə axı burada sözlərin içərisində T yoxdur. Hərflərin içərisində T yoxdur. Amma B variantında kodu 1 olaraq verib. Sözlərin içərisində 1 kod olduğuna görə bu T-nin kodu ola bilməz. Sözlərin içərisində 9 kodu da var, rəqəmlərin içərisində. Amma sözlərin içərisində T kodu olmadığına görə demək ki 9 burda T-nin kodu ola bilməz. D variantı da səhvdir. Həmçinin E variantında olan 2 baxırıq ki, avtomatik görünür ki, söz kodların içərisində var. Demək ki, E variantı da səhvdir. Amma C variantında olan 0 kodu nə rəqəmlərin içərisində 0 yoxdur, nə də sözlərin içində T yoxdur. 0-ı biz T-nin kodu olaraq qəbul edə bilərik. Doğru cavab olacaq C variantı 763 62 80. 55 nömrəli suala baxırıq. Cao uyğunluğu müəyyəndin və sual əvəzinə uyğun olan variantı seçin. Domino daşları üzərində rəqəmlər verilərsə, burada çox zaman onlar nöqtələrin sayı müəyyən bir ardıcıllıq yaradır. Bu istəminə şəkildə ard-arda -arda ola bilər və ya həm də təkrarlanan da ola bilər. Gəlin ilk öncə rəqəmləri yazıb baxaq. 1-ci də nöqtələr 3, 2-də 1, 3-də 5, 3, 7 və 5. İndi bu ədədlərə fikir versə 1 3 5 ardıcıllığı görürük. 3 5 7 ardıcıllığı görürük. Və ədədlər artıb azalırlarsa, demək ki, burada dalğalı ardıcıllıq, yəni paralel ardıcıllıq var. 3 5 7-dirsə, növbəti gedir suala və 3 5 2 vahid artdı, 5 7 2 vahid artdı. Demək ki, 7-dən də 2 vahid artacaq, olacaq 9. Yuxarıda isə 1-dən 3-ə 2 vahid artdı, 3-dən 5-ə isə 2 vahid artdı. Demək ki, sualın yerinə düşən domino daşının üzərindəki nöqtələr 9 də olmalıdır. Variantlara isə baxdıqda görürük ki, bu B variantında 9 daş var. Doğru cavab B variantı. Sonra 56 nömrəli sual. Cavab variantlarından hansı açılışı verilmiş kubun digər açılışıdır? Əgər bizdə kubun fəza fiqurları bölməsinə aid olan bir sualdır. Əgər bizdə Hər hansısa bir kubun açılışını verib, digər bir düzgün açılışını soruşursa, biz bilməliyik ki, həmin açılış ilə doğru cavabdakı bütün üzlər həm qarşılıq əlamətinə görə, həm də formalarına görə bir-birinə nəzərən yerləşməsinə görə düzgün olmalıdır. Amma bəzi variantlarda məsələn, qarşı üzləri müəyyən eləmək çətin olacaq, çünki onlar 1-4-1 açılışında değillər. Şərtdəki fiqur açılış 1 4 1 açılışıdır. Gəlin A variantında qadağandır işarəsini sola doğru açıraq. Olacaq bu formada. Və E variantında da bunu təkrarlayaq. Olacaq bu formada. İndi baxaq. Şərtdə bizə deyir ki, rombilə 5 nöqtə bir-birinə qarşı düzdür. Amma mən A variantda görürəm ki, Bu rom yuxarı açırsa 5 nöqtə ilə qonşu olacaq. Demək ki, A variantı yanlışdır. B variantında həqiqətən rom bilə 5 nöqtə qarşı üzlü. C variantında yenə 5 nöqtəni sola doğru aşırıb gətsək 5 nöqtə rom bilə qonşu olacaq. Rombun burada qarşı üzü altıbucaqlıdır. Demək ki, C variantı da səhvdir. D variantında 5 nöqtə ilə rom qarşı düzdür. E qonşuzdur. Demək ki, bu da səhvdir. E variantında isə 5 nöqtə ilə rombun həqiqətən qarşı düz olduğunu görürük. Demək ki, B və E variantları doğrudur. Digər üzlərə də baxsaq, məsələn, ə, olsun qadağandır işarəsi ilə altıbucaqlı. Bəli, B variantında da deməli burada E variantında da həqiqətən qarşı düzdür. Deməcə artıq yerdə qalan üçlər də bir-birinə qarşı düz olacaq. Amma bəs burada problem nədədir? Diqqəti çəkən üç burada olan üçbucaqdır. Yəni ona ona nəzərən biz e, tapa bilərik doğru cavabı. Şərtə fikir versək, altıbucaq və həmin o kiçik üçbucağın bir-birinə yerləşməsinə baxsaq, onlar bir-birinə uzaq məsafədə yerləşiblər. Yəni həmin qara üçbucaq altıbucaqlıya yaxın üzdə deyil, yaxın tildə deyil, əks tərəfdə yerləşib. Gəlin B variantına baxaq. B variantında həmin üçbucağı altıbucağın yanına aşırtdıqda üçbucaq gəlib altıbucağa belə yaxın məsafədə birləşik til üzərinə düşür. Amma E variantında isə həqiqətən də görünür ki, uzaq bir məsafədədir, əks tərəfdədir. B variantında yanlış olaraq qəbul edirik. Deməli 56-da doğru cavab olur E variantı. Gəncə 57 nömrəli suala. Aşağıdakı diaqram ayaqqabı mağazasından bir həftə ərzində geri qaytarılan mal sayını göstərir. Bir həftədə satılan malların 5% geri qaytarılarsa, bir həftədə ümumiyyətlə neçə mal satılmışdı? Diaqram nədir? Diaqramda baxırıq ki, x oxu üzərində günlər, y oxu üzərində isə geri qaytarılan mallar yerləşdirilib. Yəni məsələn baxsaq bazar ertəsi ilə diaqramın qrafikin kəsişməsi 6-nın üzərinə düşür. Demək ki, bazar ertəsində 6 mal geri qaytarılıb. Çərşənbə axşamına baxsaq, 9 ilə kəsişirsə, deməli 9 mal. Çərşənbə günü burdan 4 mal geri qaytarılıb. Cuma axşamı 6. Cümə günü 7 mal. Şənbə günü 9. Bazar ertəsi, bazar günü isə 8 mal geri qaytarılıb. Ümü qaytarılan mallar 694679 və 8. Ümü qaytarılan mallar 49-dur. Və deyir ki, satılan malların 5% geri qaytarılıb. Demək ki, 49 ümmi malların 5%-dir. Ümmi mallar özü isə 100% təşkil eləyirsə, demək ki, burada biz tənasıb qurmalıyıq. 49 əgər 5%-dirsə, x məhsul 100%-ə bərabərdir. Tənasıbı çarpaz şəkildə bir-birinə vursaq, 5x = 49 vurulmuş 100-ə x isə bərabərdir 49 vurulmuş 100 bölünsün 5. Buradan isə cavab olacaq 980. Demək ki, ümumi satılan mal sayı E variantı 980-dir. Keçək növbəti suala. 58 nömrəli sual. Aşağıda verilmiş anaqramlardan hansı birinci sözün sonu, ikinci sözün əvvəlidir? Yəni variantda olanlardan hər hansısa bir ifadəni gətirib üç nöqtənin əvəzinə qeyd eləsək, bu həm, e, deməli, kas e, hərflə hecasının son olmalıdır, yeni bir söz yaranmalıdır, həmçinin du hecasının əvvəlki hecası olmalıdır, yenə də yeni bir söz yaranmalıdır. A variantında çağın arxasına qoyduqda olur Kamal. Amma bunu du nun e, deməli əvvəlki hecəsi olaraq qəbul edib biz yeni söz yarada bilmirik. Ona görə bu yanlışdır. B variantı kabab. Amma yenə də so, e, bu birləşmənin sonuna du əlavə edərək yeni bir söz almaq mümkün deyil. C variantın C variantı olacaq kahin. Və həmin birləşmənin sonuna du əlavə eləsək Yeni bir söz olaraq hindu yaratmaq olur. D variantı kağız, E variantı kanal. Görürük ki, burada da ə, həmin formada bir söz yaratmaq olmur. Yəni belə bir sözün olmadığına görə doğru cavab olur C variantı, kahin və hindu sözləri. 59 Verilən sözlər cüt arasındakı məntiqi əlaqəyə analoji olaraq natamam cütü tamamlayın. Bitki tri botanik, sual tri xoreoqraf. Bitki və botanik arasındakı əlaqə nə? Bitkiləri öyrənən şəxsə, bitkilərlə məşğul olan şəxsə botanik deyilir. Xoreoqraf isə rəqslə məşğul olan şəxsdir. Belə deyə, rəqsin müəllimi gedir, rəqsi quran şəxs gedir. Demək ki, doğru cavab burada olur, D variantı. Digər orkestr, ritm, gimnast, musiqinin xoreoqrafla bir əlaqəsi yoxdur. 60 nömrəli sual. Şifrəni müəyyən edin. Gürdəmir və magistr sözlərinin kodu verilib və bizə verilmiş koda uyğun sözü soruşur. Şifrələr şifrələr bölməsinin kodlaşma hissəsinə aid olan bir sual növüdür. Bilməliyik ki, hər hansısa bir, məsələn, A kodu və yanında yazılan 3 rəqəmində A hərfin kodunu 3 isə onun durduğu yeri bildirir. İndi biz ilk öncə başlamalıyıq. P1 bizim birinci hərfi axtarıqsa P1-dən başlamalıyıq. Gedib yuxarı hissədə olan sözlərdə P kodunu P1-i yox, çünki P1 bizim sözdə birinci yerdədir. Amma həmin hərf ola bilər ki, master sözündə başqa yerdə, kürdəmir sözündə başqa yerdə ola bilər. P kodu yuxarıda görürük ki, P6 var, P1 var. Hər ikisi M-dir. Demə söz başlayır M-dən. Daha sonra C2-yə baxsaq, C kodu yuxarıda var, C5 olaraq. C5 Kürdəmir sözündə olan 5-ci hərf Ə-dir. Olacaq ikinci hərf Ə. Ö3. Ö kodunu yuxarıda görmürük. Gəlin bunu müvəqqəti olaraq saxlayaq. Keçək F4-ə. Yəni rəqəmlər ardıcılıqla davam etməli lazımdır. F4. Yuxarıda F kodunu görürükmü? Bəli, F6 var. Deməli magistr sözündə olan 6-cı hərf T-dir. Bizdə də 4-cü hərf T olan yalnız A variantıdır. Doğru cavab. Davam eləsək A5 yuxarıda A kodu A7 olaraq var, həmçinin A4 olaraq var. Magistrda 4-cü hərf i-dir. Deməli bizdə də olacaq i. Və sonuncu hərf u6. U kodu yuxarıda yoxdur. Amma Onsuz da birinci hərfi M, ikinci hərfi A, dördüncü hərfi T, beşinci hərfinin İ olduğu variant yalnız və yalnız A variantıdır. 61 nömrəli sual mətnin məntiqi təhlilinə aid olan bir sualdır. Aysu, Nuranə və Kəmalə kimiyadçı, riyaziadçı və tarixçidir. Onlar müxtəlif kitablar, Atılmış çiçək, Sonsuz gecə və Kinli baxışı oxuyurlar. Nuranə riyaziadçı deyil. Aysu Atılmış çiçək kitabını heç vaq oxumur. Onlardan birinin adı, peşəsi və oxuduğu kitabın baş hərfləri üst-üstə düşür. Dizayn isə kimin hansı kitabı oxuması və hansı peşənin sahibi olmasını soruşur. Ümumilikdə mətnin məntiqi təhrini daha asan həll etmək üçün cədvəl qurmaq lazım olur, parametrləri sütunda və sətdə yazaraq. Amma bu suala fikir versək, burada artıq variantlar üzərindən də işləmək mümkündür. Gəlin baxaq, deyir ki, Nuranə riyaziyyatçı deyil. Əgər Nuranı riyaziyyatçı deyilsə, demək ki, Nurananın riyaziyyatçı olduğu variantlar çıxmaq lazımdır. C variantına baxsaq, Nurananı riyaziyyatçı göstərir. C variantı səhvdir. Həmçinin D variantında da Nuranə riyaziyyatçıdır deyə qeyd olunub. D variantı da səhvdir. Ayşu Atılmış çiçək kitabını heç vaxt oxumayıb. Əgər Ayşu Atılmış çiçək kitabını heç vaxt oxumayıbsa, deməli biz burdan D variantını da E variantını da silə bilərik. Çünki Ayşu Atılmış çiçəyə qeyd eləyib. E variantı da səhvdir. A və B variantları bu iki şərtə görə doğrudur. Amma 3-cü şərt də deyir ki, onlardan birinin adı, peşəsi və oxuduğu kitabın baş hərfləri üst-üstə düşsün. 2 variantda baxdıqda A variantında ümumiyyətlə elə bir şəxs yoxdur ki, onun oxuduğu kitab və peşəsi, həmçinin adının baş hərfi üst-üstə düşsün. Amma B variantında Kəmalə, Kinli baxış və kimyacı. Hər biri K ilə başlayır. Deməli, doğru cavab olur B variantı, çünki A da 3-cü şərtə uyğun deyil. 62 nömrəli suala baxaq. Qanunluluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Qeyri-aşkar operatorlar haqqında olan bir sualdır və rəqəmlər çoxdur. Gəlin rəqəmləri toplayaq. İlkin olaraq qeyri-aşkar operatorlarda hər zaman toplama üsulundan istifadə etmək lazımdır. Gəlin həmin rəqəmləri toplayaq. 7 9 8 3 4 5 2 0-ı toplasaq, görək ki, cavab 38-dir. 30145279-u toplasaq cəm 31 eləyir və cavab isə 38-ə nəzərən 83 yazılıb. Bu isə 38-in görək ki, tərsidir. Həmçinin 31 olaraq yox, 13 olaraq yazılıb. İndi isə digər rəqəmləri toplasaq 90374682-ni topladıqda 39 eləyir. Demək ki, biz də artıq bunun tərsi olaraq nə yazmalıyıq? 93 B variantı. 63 nömrəli sual, qanun uyğunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Fiqur ədəd əlaqələri mövzusunun bir sualıdır və fikir verirsinizsə, ədədlər hər biri fərqli fiqurlar içərisində yerləşir. Əgər ədədlərin yazıldığı fiqurlar fərqlidirsə, deməli həmin fiqurların tərəf sayının müəyyən bir mahiyyəti var. Gəlin həmin tərəfləri üzərinə qeyd edək. 4, 6, 8 və 5. Alınan cavablarda isə 9, 16 və 4 fikir versə bunlar nələrinsə kvadratlarıdır. Demək ki, biz 3-ü tapmalıyıq və sonra kvadratə yüksəltməliyik. 4 və 1-dən 3 necə almaq olar? Tərəf sayından içərisindəki ədədi çıxsaq 3 eləyir. Sonra kvadratə yüksəltsək 9. İkinci alda da həmçinin tərəf sayından içərisindəki ədədi çıxıb kvadratə yüksəltsək 16 ala bilərik. Üçüncü halda isə Yenə də tərəf sayından içərisindəki ədədi çıxırıq. İçərisində yazılıb 6. Kvadratə yüksəltdikdə alırıq 4. Demək ki, qayda nədir? Fiqurun tərəf sayından çıxırıq içərisindəki ədədi, kvadratə yüksəldirik. İndi də 5-dən 1-i çıxıb kvadratə yüksətsək olacaq 16. Doğru cavab olur D variantı 16. Feçəy 64 nömrəli sual. Qanun uyğunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı tapın. Fiqur cədvəllərinə aid olan bir sualdır və solda olan operatorın plus operatorı olduğunu görürük. Və burada məsələn birinci mötərizə bizə ümiyyətlə ulduz və ağ-qara kvadratın kəsişməsini göstərir. Baxırıq ki, ulduz və ağ-qara kvadratın kəsişməsindən həmişə ilk rəqəm, ilk simvolu, ilk hərfi sol sütunla Sağdakı nəsə, ikincini isə yuxarı sətirdən, birinci sətirdən götürmək lazımdır və görürük ki, bu iki xanan kəsişməsində ağ-qara dairə var. Bunları mötərizə olaraq davam etdirmək olar. Amma burada artıq sual işarəsi verəndə sonda bir qədər fərqli bir əlamət yaranacaq. Gəlin birinci yazdığımız mötərizənin qiymətini qeyd eləyək. Olacaq ağ-qara dairə. Birinci mötərizənin cavabı plus ikinci mötərizə ağ-qara dairə və ağ kvadrat. A qara dairə və A kvadrat bizə ulduzu verir. Yazıb onu da əvəzinə ulduz. Plus sual və plus A qara kvadrat bərabərdir ulduza. Da. Daha sonra yenə ağ-qara kvadrat ilə, ağ-qara dairə ilə ulduza baxsa, ağ-qara dairə və ulduz bizə ağ-qara üçbucaq verir. Bir qədər də sadələşdiririk və bura yazırıq ağqara üçbucaq plüs sual və plüs ağqara kvadrat bərabərdir üçbucaq bu İndi biz burada artıq sualı fikirləşməli. Necə baxırıq? Nötcə bir ümumi vahid kimi baxsaq, x kimi baxsaq, hansı simvol ilə ağqara kvadratı, hansı simvol ilə? Ağqara kvadratı toplasaq bizə ulduzu verə. Gəlin baxaq yuxarıdakı cədvələ. Hansı simvolla ağ-qara kvadratı toplasaq bizə ulduz verər? Görürük ki, bu görə x-in yerində ağ-qara kvadrat olsun. Demək ki, mötərizənin əvəzində ulduz üçbucaq plus sual bərabər olmalıdır ağ-qara kvadrata. Çünki mötərizə ağ-qara kvadrat olduğu halda, sonra ağ-qara kvadrat və ağ-qara kvadratdan uzunluq almaq olacaq. İndi yenidən bir daha baxırıq ki, ağ-qara üçbucaq və hansı fiqurdan ağ-qara kvadrat almaq olar? Baxırıq ki, ağ-qara üçbucaq və hansı fiqurdan biz ağ-qara kvadrat ala bilərik? Görürük ki, yenə bu hansıdır? Ağ-qara kvadrat. Deməli, sualın əvəzinə olmalıdır ağ-qara kvadrat. Bu sualı ikinci mümkün halda necə həll edə bilərik? İkinci mümkün halda əvvəlcədən Yəni ikinci halda yazacağıq. Əvvəlcədən mötərizəyə bir vahid olaraq baxsaq, ümumi bu mötərizəyə bir vahid olaraq baxsaq, x olaraq hansı simvol ilə ağ-qara kvadratdan ulduzu almaq olar? Hansı simvol ilə ağ-qara kvadratdan ulduzu almaq olar? Görürük ki, ağ-qara kvadratın özündən almaq mümkündür. Mötərizəni bir daha təkrar yazsaq, ulduz plus ağ-qara kvadrat plus a qara dairə + kvadrat + sual bərabərdir. Artıq gördük ki nə olmalıdı? Ağ mötərizənin ümumi mötərizə, böyük mötərizə ağ qara kvadratın özü olmalıdı. Sonra bir qədər davam elətdirsək, indi yenə mötərizələri tapsaq, bayaq tapdığımız onsuz, birinci mötərizənin qiyməti olur ağ qara dairə. İkinci mötərizənin qiyməti ulduz + sual = ağ-qara kvadrat. Burdan yenə ağ-qara üçbucaq alınır, ağ-qara dairə və ulduzdan. Bunu artıq biz ə, deməli birinci tərəfdə birinci halda da eyni əməliyyatı təkrarladığımıza görə görmüşdük. Bərabərdir ağ-qara kvadratə. İndi isə Görürük ki, yenə onsuz eyni hal yarandı və sualın qiyməti yenə ağ-qara kvadrat olacaq. Hər iki halda sonda eyni cavab alınır. Yəni hallar əslində eynidir, mümkün hallarda sonda da yenə eyni qiymət alınır. Deməli, doğru cavab olacaq burada hansı? C variantı. Keçək 65 nömrəli suala. 65 nömrəli sual. Verilmiş cədvəlin xanalarına x, y, z, t, u simvollar elə yazılmalıdır ki, Eyni bir sətirdə və sütunda. Həmçinin tüt xətlərlə hüdudlanmış altı xanalı eyni bir blokda heç bir simvol təkrarlanmasın. Bu şərtə görə cədvəldəki sualın əvəzinə hansı simvol olacağını tapın. İlk öncə biz blokda bilməliyik ki, yazacağımız simvollar sətirdə, sütunda təkrarlanmamalıdır. Və onda belə çıxır ki, sualın əvəzinə Z yazmaq olmaz və həmçinin Y yazmaq olmaz. C və B variantları doğru ola bilməz. Sonra burada tapa biləcəyimiz yeganə xana var ki, o da burada Z-i yalnız Y-nin sağ hissəsinə yazmaq olar həmin blokda. İndi isə artıq burada fikir verilsə, stoku bir qədər çətinlik yaradır. Yəni sualın əvəzinə ə, X, T, U-dan seçim etmək mümkün deyil. Amma biz bilirik ki, U-nu onun üzərinə yaza bilmədiyimizə görə ya sualın yerinə yazmaq lazımdır ya da sağ Gəlin bir dəfə sualın yerinə u yazaq. Bu halda nə baş verir? Demək ki, t-ni isə həmin sətirdə onun yanına yox, digər tərəfə x-i isə u-nun yanına yazmaq lazımdır. Sonra sual olan sütunda t u-nun aşağısına həmin blokda isə baxdıqda bir cə dənə y qalıb. Y-i də yazırıq aşağı. Amma bu halda həmin sütun üzrə baxdıqda yeganə hərf olaraq x qalır. X-i də yazırıq aşağı. Artıq burada nə baş verdi? X və x eyni sətir üzrə gəldi, düşdü. Demək ki, sualın əvəzinə u yazanda düzgün bir stoku almır. Sualın əvəzinə e variantını silirik, u-nu silirik. Əgər u sualın əvəzində d isə, deməli mütləq şəkildə sualın sağ sətirinə düşməlidir. İndi artıq sualın əvəzinə həm t-ni yazmaq olar, həm də x-i yazmaq olar. Bir dəfə gəlin t-ni yazaq, görək nə baş verir. T-ni ora yazsaq, həmin sətir üzrə Onun sağ hissəsində yalnız x simvolu qalır. Sonra isə burada 2 dənə xana qalıbdı. Birinə t yazmaq lazımdır, birinə də z. T-ni üst tərəfə yazdıqda z-i də aşağı tərəfə yazırıq. Sonra sonra baxırıq nəyə? Məsələn, baxa bilərik burada t-nin olduğu bloka. T-nin olduğu bloka baxsaq, burada x-in yerini iki xanaya və bura yaza bilmədiyimizə görə x qalır burada. İndi artıq həmin sətir üzrə baxırıq bu sətirə. Biz burada 1 z yazmalıyıq, bir də y. Amma z-i fikirləşsən nə? Bura yazmaq olmur. Çünki yuxarıda z var, nə də bura yazmaq olmur. Demək ki, bu da stokun düzgün stok alınmadığına görə sualın yerinə t-ni də yazdıqda düzgünlük itir. Deməli sualın yerinə T də ola bilməz. T sualın yerinə ola bilməzsə, deməli u nun üstündə olacaq və yerdə yer qalır X, sualın yerinə olacaq X. Doğru cavab olur A variantı. Sonra keçirik 66 nömrəli suala. Dörd yerə qatlanmış vərəqdə kəsiklər edilib, fiqrən vərəqi açın və uyğun olan cavab variantını seçin. Xəyali kəsiklərin aid olan bir sualdır, elə də çətindir sual deyil fikir versək bütün variantlarda sağ yuxarı künc şərtdə olan hissəyə tamamilə uyğundur. Amma biz həmin fiquru, fiqurun həmin pa istisnə. Sola doğru atsaq, sola doğru atmaq sola doğru güclü effekti vermək deməkdir. Məsələn bu xətti burdan götürsək, güclü effekt olaraq gücdən uzaq hissədə baxın bu formada yerləşməlidir. Buna uyğun variantlara baxsaq, A variantında səfirləşib D variantında ümumiyyətlə onun kopyası verilib, ona görə bu düzgün ola bilməz. B variantında burda ümumiyyətlə yoxdur, səhvdir. C və E variantları düzgündür. Sonra sola doğru açdıqda həmin qara dairənin bir parçası bütövləşəcək. Yuxarıda olan ox isə sağa baxan oxsa artıq sola doğru istiqamətlənəcək. Yenidə bu hissəyə baxdıqda E və C variantları tamamilə doğrudur. Amma yenidən aşağıya doğru bunu bərpa elədikdə həmin o dairə bütövləşməli idi, çünki aşağıya güzgü effekti verilir. Axır ki, C variantında bütövləşməyib. Həmçinin digər fiqurların güzgü effektində də, ə, məsələn, C variantında burada xətt bu formada aşağıya doğru açılmalı idisə, amma əksinə kopya verilibdi. Bu da deməli səhvdir. Doğru cavab baxırıq ki, hər bir fiqurun hissəsi Həqiqətən də E variantında doğrudur. Düz Doğru cavab olur E variantı. Sonra 67 nömrəli suala keçək. 67-də, 68 saylı sualları aşağıdakı şərtlərə əsasən cavablandırın. İki tərəfə funksiya verilib. F(a,b) funksiyası 25a + 4b - 1, G funksiyası isə 3a + 16b - 2. 67-də F(a,b) funksiyasının qiymətinin 90 olduğunu deyir. Gəlin yazaq AB funksiyasını. F funksiyasını, daha doğrusu, 25A + 4B - 1 = 90dsa 25A + 4B bərabər olacaq 91-ə. Burdan 25-ə biz bir qiymət verə bilmərik. Bir qiymət versək, 4B gərək burdan deməli olsun 66. Bu da mümkün deyil. Daha sonra 2 versək A-ya 2 verdikdə artıq 4b görə ümumi olaraq 41 olsun. Bu da mümkündür. Amma A-ya 3 qiyməti verdikdə, B-yə isə 4 qiyməti verdikdə 25 * 3 + 4 * 4 bərabər olur 91-ə. A-ya 4 qiyməti verdikdə artıq bu 91 üstü 1 rəqəm olur. Ona görə bu ümumiyyətlə düzgün deyil. Doğru cavab olur A-nın 3, B-nin 4 e versiyasında A * B hasilini bizdən istəyir. 3 vurulmuş 4 bərabərdir 12-yə. Doğru cavab olur A variantı. 68 də həmin şərtlə bağlıdır. F və G funksiyalarının cəminin 113 olduğunu deyir və A+B cəmi nəyə bərabərdir? Gəlin biz də həmin F və G funksiyalarını cəmləyək. 25A + 4B - 1 ilə toplayaq 3A + 16B - 2-ni. Bərabərdir 113-ə. Yəni 28a + 20b bərabər olur 116-ya. Hər tərəfi 4-ə ixtisar apara bilərik. Yəni birinci tərəfindən 4-ü mötərizə xaricinə çıxatsaq, olacaq 7a + 5b = 116. 4-də bölsək hər tərəfi, qalacaq 7a + 5b = 29. İndi burada a və b-nin qiymətləri A-ya bir qiymət vermək olmaz. Çünki A-ya bir qiymət versək, 5B-nin cəmi gələ 22 olsun. Bu da 5B-dən 22 almaq mümkün deyil. Ümumiyyətlə 5B ya 0-la bitməlidir ya da 5-lə bitə bilər. 7-nin də mislərindən A-ya biz 2 qiyməti versək, B-yə isə 3 qiyməti versək, baxın 7-ni 2-yə vurduqda 14 eləyir və üzərinə həqiqətən də 15 gəlmə mümkün deyil. 5*3 eləyəcək 29. Deməli A-nın qiyməti 2 olmalıdır, B-nin qiyməti 3. Biz nə isə a+b cəmini soruşur. 2+3 = 5. Variantlardan doğru cavab a variantıdır. Sonra keçək 69 nömrəli suala. Qanunuyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Fiqur cədvəllərinə aid olan bir sualdır. Fiqur cədvəllərində xanaların hər birinin ağ və qara rənglərdən ibarət olduğunu biliriksə, deməli bu hansı üç cədvəldə ola bilər? Yalnız və yalnız ağ-qara prinsipi ilə bir cədvəl ola bilər. Mümkün halları kənara yazsaq, ağ və ağ, qara və qara, ağ və qara, qara və ağ. Nə deməkdir bu? Baxırıq ki, birinci sətirdə amma eyni xanalara baxmaq lazımdır. Baxın bu xana ağdır, sonra qaradır və nəticə olaraq ağ yazılıb. Deməli ağ plus qaranın qiyməti olacaq ağ. Sonra qara ağ və qara yazıldı. Qara və ağın qiyməti oldu qara. C2 hüceyrəsində digər qara və ağlara da baxsaq, qara plus ağlar həqiqətən də digər yerlərdə də qara verəcəkdi. Məsələn yoxlasaq burdan qara plus ağ bax görürük ki, qara qiyməti alıb. Sonra baxaq nəyə? E, ağ və ağ. Ağ plus ağ bərabərdir qara lazımdı bunda kənara. Sonra qara plus qara harda var? Baxın, burada qara var, burada qara var. Burada isə artıq ağ olubdur. Deməli qara plus qara da olacaq ağ. Sonra gəlin bunu aşağıdakı sətirdə tətbiq eləyək. Görürük ki qaratı ağdır. Qara və ağ bizə nə verməlidir? Qara verməlidir. Deməli A variantında bu xananı burdan silirik. Sonra ikinci xanaya baxsaq qara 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 plus qara ağ olduğuna görə B variantında isə burada qara yazılıb. Deməli bu da səhvdir. Sonra onun sağında olan hissəyə baxsaq, ağ plus qara kisə verməlidir ağ. D variantına baxdıqda burada qaradır. C və E variantları tamamilə eynilər, sadəcə bir dənə ikinci sütunda, üçüncü sətirdə olan xana fərqlidir. Baxırıq ki, bura qaradır. İkincidə də qaradır. Qara plus qara ağ qiyməti almalı olduğuna görə C variantında silirik. Doğru cavab qalır E variant. 70 nömrəli suala baxaq. Aşağıdakı sıradan yuxarıdan aşağıya 7-ci hərfdən, yuxarıdakı 4-cü hərfdən, aşağıdakı ilk hərfdən yuxarıdakı ikinci hərfi tapın. Bir qədər qarışıq olsa da pillə-pillə oxusaq, e, deməli doğru cavabı əslində tapa bilərik. Yuxarıdan aşağıya 7-ci hərfdən axı yuxarıdan aşağıya 7-ci hərf 1 2 3 4 5 6 7. Oldu R. 7-ci hərfdən yuxarıdakı 4-cü hərfdən, yəni R-dən yuxarıdakı 4-cü hərf. R-dən yuxarıdakı 1-ci hərf, 2-ci hərf, 3-cü və 4-cü hərf artıq M-ə gəlib düşür. M-nə aşağıdakı ilk hərfdən, M-dən aşağıdakı ilk hərf hansıdır? N-dir. N-n yuxarıdakı ikinci hərfidir, tapın. Yuxarıdakı birinci hərfi M, ikinci hərfi isə L-ə düşür. Deməli, doğru cavab olur L. Aşı, yuxarıdan aşağıya 7-ci hərfdən, yuxarıdakı 4-cü hərfdən, aşağıdakı ilk hərfdən yuxarıdakı ikinci hərfi oldu L. C variantı. 71. Qanunuyğunluğun məyinin edin və sual əvəzinə uyğun olan variantı seç. Gördüyümüz kimi ədədlər müəyyən bir ardıcıllıqla düzülür. Həmin ədədlərin tərsinə olaraq oxsa deyir ki, burada yazılıb 81, 64, 49, 36, 25 və sual. Bunlar nədir? 9-un kvadratı, 8-in kvadratı, 7-nin kvadratı, 6-nın kvadratı və 5-in kvadratı. İndi isə burdan növbəti nə olmalıdır? Bir-bir azalırlarsa 4-ün kvadratı. 4-ün kvadratı, amma cavab olaraq yazmaq lazımdır 4-ün kvadratının tərsinə, yəni 16-nı yox. Sualın əvəzinə olacaq 61 E variantı. Keçək 72 nömrəli suala. Qanlığunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Belədir, burada cədvəllər bölməsinə aiddir, amma bizdə sol yuxarı küncdə operatoru göstərmir. Həmin operatorın toplamadır, vurmadır, bunu demir, qeyri-açıqdır. Bunu özümüz müəyyən eləməliyik. 2 dairənin kəsişməsində 16 yazılıb. Dairə və dairədən Allah 16. Əgər biz bunu plus olaraq düşünsək, demək ki, dairənin biri olacaq neçə? 8. Yazaq 8. Əgər dairə 8-dirsə, baxırıq ki, ulduz plus dairədən, yəni 8-dən alıb 24. Demək ki, burada ulduzun qiyməti olmalıdı 16. Ulduza da yazaq 16. Daha sonra yuxarıda dairə plus qara kvadratdan 28 alıb Belə çıxır ki, qara kvadrat olacaq 20. Qara kvadratda 20 yazaq. Amma baxın, ulduz və qara kvadratın kəsişməsinə yazılıb 42. Amma ulduz və qara kvadratı 16-nı 20-ni topla da 36 eləyir, yəni 42 eləmir. Demək ki, əvvəlcədən yazdığımız toplama əməliyyatı həqiqətən səhv imiş. Biz bunu toplama olaraq deyil, başqa nə olaraq düşünə bilərik? Dairə və dairədən 16 vurma olaraq düşünə bilərik. İki dənə dairənin hasili 16dsa, iki dənə dairənin hasili 16dsa, dairə vurulmuş dairə bərabərdir 16-ya. Demək ki, dairənin biri burada 4-ə bərabərdir. Yazaq dairənin əvəzinə 4. Sonra baxırıq ki, dairə vurulmuş kvadrat bərabərdir 28. Dairə də 4-ün 400-skə qiyməti, deməli kvadrat olacaq 7. Qara kvadratın yerinə yazırıq 7. Daha sonra baxırıq ki, ulduz vurulmuş qara kvadrat, yəni 7 bərabərdir 42 ol. Demək ki, həmin ulduzun qiyməti olacaq 6. Yazırıq 6. Ulduz, yəni 6 vurulmuş a kvadrat 30 olubsa, demək ki, a kvadratının qiyməti 5-dir. Yazaq 5. Və həqiqətən görürük ki, Ə, deməli 5-in 4-də hasili burada 20-dir. 5-in 7-yə hasili 35-dir. İndi x və y-ni soruşur. X qara dairə və ağ kvadratın kəsişməsindədir. Yəni qiymətlərin yerinə qoyuruq 4 vurulmuş 5 bərabər olur 20-yə. Bu x-in qiyməti oldu 20. Y isə ağ kvadrat ilə ağ kvadratın kəsişdiyi xanada yerləşir a kvadratlarının da qiyməti 5-dir. 5 * 5 = 25. Deməli x olacaq 20, y olacaq 25. Doğru cavab olur D variantı. Sonra keçək 73 nömrəli suala. Tərəzdə iştirak edən hər bir simvol bir rəqəmli bir ədədə uyğundur. Dövlət İmtahan Mərkəzinin yeni nəşrində olan tərəzi tiplərindən biridir. Hər bir simvol bir rəqəmli bir ədədə uyğundur. Bir rəqəmli ədədlər bizdə hansılardır? 0, 1, 2, 3, 4 və 9-a qədər olan ədədlərdir. Amma burada 0 da daxildir. Nəyə görə? Çünki ədədlərdir. Ə bu bunları nəyə görə sağa yazırıq? Sağa yazdığımızda artıq istifadə etdiyimiz rəqəmləri siləcəyik və yerdə qalan rəqəmlər bizdə doğru cavab, deməli, artıq istifadə olmuş rəqəmləri siləndə bir qədər rahat olacaq. Tarazda biz hansı hissəni görə bilərik? Baxın, burada 2 qol bir-birindən bərabərdir. Hər ikisi x qoludur tarazdır. Birində 4 simvol var, birində isə 5. Əgər 4 dənə ulduz 5 dənə romba bərabərdirsə, bir rəqəmli ədədlərdən bura yalnız ulduza 5, romba isə 4 qiyməti verdikdə i̇şte bunlar bir-birinə bərabər ola bilər. Deməli biz ulduza verməliyik burda 5. Rombay isə 4. Və çıxır ki, həmin qovun çəkisi 22 20 kq 20-dir. Daha sonra onun üst qatı 40, sağ tərəf 40, yenə parçalanır 20 və 20-yə. Və bildiyimiz fiqurlar tərəzidə har da varsa aparıb yerinə yazmaq lazımdır. Baxırıq ki, burada bu 5-dir, digər tərəf isə 4-dür. Və istifadə etdiyimiz 5 və 4-ün üzərindən xətt çəkək. İndi bu hissəyə diqqət eləsək, 5 4-dən ağırdır. Əgər biz bu aşağıya 1 yazsaq, artıq bu şərt ödənməyəcək. Yəni 5 5-ə bərabər olmalıdır. Demək ki, bu dörd bucağın yerinə burada 0 yazılmalıdır ki, düzgün bir şərt alınsın. Həmin fiqur başqa bir yerdə varmı? Bəli. Bu hissədə yazmalıyıq sağda 0. İstifadə etdiyimiz 0-ı da. Sonra baxın, 3 dənə eyni fiqur, 1 dənə də fərqli fiqur 20-yə bərabərdir. Amma burada ulduzları fərqləndirmək lazımdır. Biri 4 güşə, biri 5 güşə. Yerdə qalan rəqəmlərdən 3 dənəsindən və 1 dənəsindən 20-ni necə almaq olar? 6 və 2 verərək. Dairələrə, halqalara 6, bu 5 güşə ulduza isə 2 yazdıqda 20 alınır. Yəni başqa hal mümkün deyil. 6 və 2-dən də istifadə etdik. 5 güşə ulduz 2-dir. Başqa heç bir yerdə bunlardan yoxdur. Sonra Nə baxa bilərik. Bayaq biz burada 5 və 4-ü yazanda, demək ki, bunun bir tərəfi 5, bir tərəfi 4-dürsə, qolun çəkisi 9-dur. Sağ tərəfdə 9-dur. Yuxarı 18-dir, sağ tərəf 18-dir, ümumiyyə 36-dır. Sol tərəfdə isə 80 idi. Həqiqətən də 8 aşağı olan hissə tərəzdə ağır tərəfdə. Həqiqətən də baxırıq ki, 80 və 36, 80 daha ağırdır. Sağdan 18 bölünür 9-a və 9-a. İndi nə fikr verə bilər? Axırdır ki, qol 9 kq olmalıdır. Bu hissəyə baxaq. Qol olmalıdır 9 və bir tərəf 0-dır. Deməli yerdə qalan üçbucaq 9 olmalıdır ki, 9 kqlıq çəkidəşi yaransın. Deməli üçbucağın qiyməti olacaq 9. Sonra baxaq nəyə. Burda 3 dənə eyni fiqur 9-a bərabərdir və bir tərəfdə 1-dir, digər tərəfdə də 2-dir. 3 dənə + 9 tübsə, deməli bunlar 3 olmalıdır ki, 9-a bərabər olsun. Digər heç bir e, qiymətdə ödəm. Plusun da qiyməti olacaq 3. 3-ü də istifadə elədik və bizim istifadə edəmədiyimiz e, 1, 7 və 8 qalıbdı. 1, 7 və 8 və tap tapılmanda 3 fiqurumuz var. Burda baxırıq ki, çəki 9 eləməlidir və yerdə 2 dənə e, deməli figuru var, biri digərindən ağırd. 1, 7 və 8-dən təbii ki, 8-i ağır tərəfə, 1-i də yüngül tərəfə qoysaq, cəm 9 eləyəcək. Bunları da buradan istifadə elədik və həmçinin bir də burada bir dənə çəkib qol qalıb ki, cəmi 20-yə bərabərdir. 2 dairə, 2 dənə də plus açılıb. Plusu da 3 olduğunu bilirik. Plus 3-dürsə, dairələr olmalıdır 14 və 2 dənə dairədirsə, deməli olur 7 7. Haqiqətən də bizdə bircə dənə 7 qalmışdı. İndi gəlin yuxarıdakı ifadənin qiymətini tapaq. 1inci dörd bucaqlı oldu 0, + 3 bucaq 9, + 3 kvadrat 8, 5 bucaq 1 və boş alt dairə 7. 12, 20, 19, 12. Doğru cavab olur sualın əvəzinə 12. Variant A variantı. Sonra 74 nömrəli suala baxaq. Qan ayğunluğunu müəyyən et və sual əvəzinə uyğun olan variantı seç. Sual açar operatorlar bölməsinə aid olan bir sualdır. Mötərizə varsa, deməli biz ilk öncə həmin mötərizəni həll etməliyik. 16 dairə 5-i. 16 dairə 5 Açar operatorda ilk öncə biz A-nın və B-nin qiymətini tapmalıyıq və baxırıq ki, dairə operatorı hardadır? 1-ci sətrdə. A-nın və B-nin qiymətini tapmaq üçün sol tərəfi sol tərəfə, yuxarıda görək ki, sol tərəfdə operatorun sol tərəfində A+1, aşağıda isə 16 təni. Demək ki, A-nın qiyməti buradan alınır 15. Sağ tərəfdə isə B-1 bərabər olacaq 5-ə. B-1 burada isə sağ tərəfdə 5-dir. B-nin qiyməti olacaq 6. Aparıb yuxarıda olan düsturda, yəni A+3B-sın 4-də yerinə qoysaq həmin ifadələrin qiymətlərini 15+ 3*6 çıxılsın 4 bərabər olur 29-a. 1-ci mötərizənin qiyməti oldu 29. Sonra keçək 2-ci mötərizəyə. 2-ci mötərizə də dairə operatorudur. 8 8. Yenə a-nı və b-nin qiymətini tapaq. a+1 8-ə bərabər olsa a 7 olacaq. b-1 8-ə bərabər olsa b olacaq 9. Yenə də həmin dairədə aparıb e, düsturda aparıb yerinə qoysaq a7 + 3b - 4 olacaq 30. İkinci mötərizəndə qiyməti oldu 30 və 2 dənə mötərizə arasında yeni bir e, smaylik operatorı var. Və e, 29 30 artıq bunu həll etmək lazımdır ikinci sətirdən. İkinci sətirdəki düsturda a-nın qiyməti görürük ki 29 b-nin qiyməti isə sadə 30 üstü isə 2 vursun a - bdir. Yəni 2 vur 29 - 30. 58 - 30 bərabər olur 28-ə. Doğru cavab olur E variantı 28. Sonra 75 nömrəli sual, qanın uyğunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. E, Fiqur ədəd əlaqələri bölməsinə aiddir. Baxsaq burada mərkəzdə 48 yazılıb. Kənar Birinci halqaların e, deməli tərəflərində 4 və 6 dayanır. 4 və 6-nın hasilidir 24. Sonra ikinci üst halqada tərəflərdə dayanır 3 və 4 hasil edir 12. Digər növbəti üçüncü halqada 2 və 3 hasil edir 6. Fikir verilsə 48 24 12 və 6. Dəfə azala -azala böl 2 dəfə azala-azala gedir. /2 /2 /2. İndi 6-dan sonra olmalıdır 3 halqanın bir tərəfində 1 dayanıbsa, deməli sualın yerində də 3 dayanmalıdı ki, hasil olsun 3. Doğru cavab olur E variantı. Sonra 76 nömrəli sual. Sahə perimetr mövzuna aiddir. Rənglənmiş hissənin sahəsini tapın. Fiqura fikir versək, burada ə, ümumiyyətlə rənglənmiş hissənin sahəsi ayrı-ayrı bölünmüş fiqurların sahələri cəminə bərabər olacaq. Və biz burada görük hansı fiqurları bir bütöv kvadrat 1. E, deməli, yarımçıq kvadrat, yəni düzbucaqlı üçbucaq da deyə bilərik və bir də digər düzbucaqlı üçbucaq var. Yəni burada üç növ fiqur görə bilərik. Və həmin e, yenə də deyirəm, riyaziyyat daması daxilindədirsə, tərəfi 1 olaraq qəbul edirik və e, demək ki, həmin kvadratın sahəsi 1 x 1 olur 1. Kvadratın sahəsi nədir? A kvadratı. Tərəfi 1 olan kvadratın sahəsi olacaq 1. Və burada baxsaq, əgər kvadratın sahəsi 1-dirsə, həmin kvadrat yarıya bölünübsə, deməli həmin kvadratın sahəsi 0.5-dir və ya başqa cür də deyə bilərik ki, kənarda olan 4 dənə yarımçıq üçbucaqları, yarımçıq kvadratları 2 bütöv kvadrat olaraq saya bilərik. İndi burada baxsaq 1 2 3 4 5 6 7 8 bütöv kvadrat var. 8 bütöv və 1 2 3 4 dənə də yarımçıq kvadrat var. 4 yarımçıq kvadratı 2 bütöv ilə e, kimi götürsək, olacaq 10 bütöv kvadrat. Və 10 kvadratın hərəsinin sahəsi 1-ə bərabərdirsə, deməli kvadratların sayı olacaq 10. Yerdə qaldı düzbucaqlı düz üçbucaqlar. Həmin düzbucaqlı üçbucağı da bu şəkildə də tapa bilərik. Katetin biri 1 bir. Digər tərəf isə 2 nəfər xəttdən ibarətdir, 2. Sahə olacaq S = 1/2 * 2 * 1 = 1. Yəni həmin üçbucaq üçbucaqların da sahəsi 1-dir. Bunu başqa cür də deyə bilərik. Baxın, burada üstdə olan hissəni sındıraraq aşağıya aşıb, bu hissəni doldurduqda bir kvadrat alınır. Yenə də həmin fiqurun sahəsi 1 olacaq. Hər halda 1. Və burada baxırıq ki, 1 2 3 4 5 6 7 və 8 dənə həmin kvadratdan var. Demək ki, üçbucaqların da sayı 8 * 1. Birinin sahəsi 1dirsə, 8 dənəsinin sahəsi olacaq 8. Və rəngli hissələrin sahəsi olacaq kvadratların sahəsi + üçbucaqların sahəsi bərabərdir 18. Doğru cavab olur A variantı. 76 doğru cavab olur variantı. Sonra Keçirə 77 nömrəli sualı. Ailədə 3 uşağın yaşlarının hasil 72-yə bərabərdir. Yaşlar tam ədədlərlə ifadə olunub. Əkiz qardaşlar kiçik bacılarını çox sevirlər. Əkiz qardaşlardan biri bacısından neçə yaş böyükdür? Əgər ailədə 3 uşaq varsa və onların ikisi əkizdirsə, deməli əkizlərin yaşları eynidir. 2 dənə x yaşlı, 1 dənə də y yaşlı bu ailədə şəxs varsa, olacaq hasil 72. Bura biz x-ə 1 desək, y olacaq 72. X-ə 2 desək, y olacaq 18 və bir də x-ə biz 6 qiyməti deyə bilərik ki, elə də y-nin qiyməti olur 2. Birinci hal həm absürtdür, həm də əkiz qardaşlar kiçik bacılar dedikdən, yəni qardaşlar bacıdan daha böyükdülər. İkinci halda da qardaşlar kiçik olmağa görə düzgün deyil. Amma 3-cü alda qardaşın bilinin yaşı 6, bacının yaşı isə olur 2. Bizdən isə əkiz qardaşlardan biri bacısından neçə yaş böyükdür? 6 yaşlı qardaş 2 yaşlı bacısından 4 yaş böyük olar. 77-də doğru cavab olur D variantı. Baxaq 78-ci nömrəli suala. Aşağıdakı hissələri xəyalən birləşdirdiksə işte, hansı fiqur alınar? Bunu ə, deməli Ən əvvəl qaydada işlədikdə fayl üsulundan istifadə edərək daha rahat tapmaq olar. İndi biz onlayn, e, yəni elektron qaydada işlədiyimizə görə hər bir parçasını gəlin fiqurun üzərinə çəkməyə çalışaq. A variantında çəksək və e, daha böyük hissələri birinci çəkmək lazımdır ki, e, deməli onlar daha böyük həcm tuturlar fiqurun üzərində. Ər pis, yəni fiqurları da adlandıraq. 1, 2, 3, 4, 5. 1 nömrəli fiquru burada çəksək, üçbucaq üçün, 2 nömrəli üçbucaq üçün yer sağda böyük bir şəkildə qalır. Və həqiqətən 4-cü fiqurun üst hissədə olduğu şəkildə yerləşdiyini görmək olar. 3-cü fiquru isə bu üst sağ hissə, 5-ci fiquru isə parçanı isə sol aşağı hissə yerləşdirdikdə Həmin parçalardan A variantını alma mümkündür. Amma digər variantları artıq çəkdikdə, məsələn, ə, gətirib 78-də C variantında həmin fiquru çəksək, yəni ümumiyyətlə həmin hissəni almaq olmayacaq. Məsələn, C variantında artıq üçbucaq qoymağa bir yer qalmadı. Sə yanlışdı. B variantında da ə, deməli, beş bucağı çəksək, Həmin yerdə qalan parçalarla biz e, deməli B variantını düzəldə bilməyəcək. Bu da yanlışdır. D variantında çəksək E variantında çəkmək mümkündür. Amma bizə əlavə bir hissə də lazımdır, həmin hissə. Baxın bu hissədir. Həmin parça bizə verilmədiyinə görə D variantı da yanlışdır. E variantında isə e, deməli Üçbucağı sol tərəfə yerləşdirsək, deyək ki, bunu bu şəkildə yerləşdiririk. Amma yerdə olan kənar hissələri yenə də birləşdirmək mümkün olmayacaq. Yəni əlavə artıq hissələr qaltmayacaq, bu da səhvdir. Gördüyümüz kimi A variantı həqiqətən də birləşdirdikdə bu, ə, deməli, trapesiya almaq mümkün. Doğru cavab olur A variantı. 79 nömrəli sual Anagramlar mövzuna aidddir. Hərflərin sırası pozulmuş 5 sözdən 4-ü arasında məntiq əlaqə var. Fərqli sözü tapın. A variantı birləşdirsək olacaq kiloqram. B variantı olacaq spidometr. C variantı kompas. D variantı ampermetr. Y variantı isə barometr. İndi həmin sözlərə fikir verək. Spidometr, kompas, ampermetr və barometr hər hansısa bir ölçü cihazıdır. Amma kiloqram isə ölçü vahididir. Yəni cihaz deyil, fərqli variant olur A variantı. 80. Verilən sözlər cütündə sözlər arasındakı məntiqi əlaqəyə əsasən analoji variantı seçin. Sözlərin ardıcıllığı nəzərə alınmalı. Povest 3 yazıçı. Baxın, görürük ki Povestin müəllifi kimdir? Yazıcı. Yəni yaradıcısı kimdir? Yazıçıdır. Suallara baxsaq, sözlərin ardıcıllığına, deməli ikinci tərəf birinci tərəfi yaradır. Laborant laboratoriya yaratmır. Qəhrəman mağıl yaratmır. Şirniyyatçı amma tortu yarada bilər. Bu kim tərəfindən yaradılır? Şirniyyat tərəfindən. Aktyor tamaşa yaratmır. Tamaşada iştirak edir, yaradıcı aktyor deyil. Bağban da meyvəni yaratmır. Düzdür, yaranmasında iştirak eləsə də, onu bağban yaratmır. Düzgün deyil. Daha dəqiq və düzgün cavab olur C variantı. 81 nömrəli sual fiqur cədvəllərinə aiddir. Aşağı cədvəldir. Qanunluluğu müəyyən edin və sual işarəsi yerinə uyğun olan variantı ə, seçin. Bizdə e, deməli cədvəlin daxilində çoxlu ifadələr var. Məsələn L+M 26-dır. L+N 28-dir. L+K 30. Sonra P+M 28. P+N 30. P+K 32. Daha sonra Q+ =30 Q + N = 32 və Q + K isə bərabərdir 34-ə. İndi bizə verilən ifadədə ə, məsələn deyək ki M ilə L-i bir qruplaşdıra bilərik. M ilə L-i bir qruplaşdıra bilərik. Sonra N-nə P-ni bir qruplaşdıra bilərik. Q ilə isə K-nı yazaq həmin şəkildə n+l plus n+p başqa cür də qruplaşdırmaqla çünki bizdə e, deməli 11 versiya mümkündür. n+p həmçinin k ilə də q. Daha doğrusu 8 9 versiya mümkündür. çıxılsın 50 bölünsün 8-ə n+l-in əvəzinə 26 n+p-nin əvəzinə 30 k+q-nun əvəzinə isə 34 yaza bilərik. çıxılsın 50 bölünsün 8. Xarici qiymət 40 olacaq, böl 8 = 5. Doğru cavab olacaq A variantı 5. 82 nömrəli sual. Qanunluyğunluğu müəyyən edin və sual işarəsi yerinə uyğun olan variantı seçin. Piramida şəklində üst-üstə yığılmış altı bucaqlıdan ibarət olan bu cədvələ piramidaya fikir versək, ortadan bir simmetrik xətt, yuxarı aşağı bir simmetrik xətt keçirsək, sol və sağın bir-birinin güzgü effekti olduğunu görə bilərsiniz. Sol və sağ bir-birinin güzgü effekti. Belə deyək, sağ tərəf solun güzgü effektidir. Məsələn, ikinci sətirə fikir versək, burada e, deməli, yaxın hissə yaxına düşüb, uzaq hissələr isə uzağa düşür. Ona görə də biz də burada e, ortada olan altıbucaqlı tamamilə yarıdan bölünüb və güclü effekt verilib. Biz isə solda olan altıbucaqlının güclü effektini tapmalıyıq və güclü effekti qaydasına görə hər hansısa bir oxda yaxın hissə yaxına düşməlidir, uzaq hissə uzağa. Axırıncı bu xəttdə diaqonalı. Diaqonal əgər sol yuxarı hissədən sağ aşağı hissəyə doğru gəlirsə, artıq onun güscə effektində sol aşağıdan başlayaraq sağ yuxarıya doğru getməlidir. B və D variantlarında ümumiyyətlə həmin diaqonal yoxdur. Onca bu variantları silirik. Sonra C variantında həmin diaqonal fikir verisə olduğu şəkildə yerləşib. Əslində yerləşməli idi digər əks tərəfə. C variantı da yanlışdır. A və E variantlarında həqiqətən də diaqonal düzgündür. Amma E variantına fikir versək, burada həm ə, deməli kiçik altıbucaqlını, kiçik səkkiz bucaqlını ağ rəngdə verib. Həmçinin ümumiyyətlə yerinə də düzgün verməyib. Amma A variantına fikir versək, həm altdara hissə, həm orada olan oval hissə yarım dairə tamamilə güclü effektlidir. Doğru cavab olur A variantı. Səhzən üç qanun uyğunluğunun müəyyən edin və sual işarəsi yerinə uyğun olan variantı tapın. Sualın şərti bu tərəfdədir. Nə baş veribdi? Fiquranologiyası bölməsinə aid olan bir sualdır. Belə ilk öncə baxdıqda sadə şəkildə görünür, yuxarı hissənin aşağı hissəyə qatlanması formasında. Amma biz ikinci tərəfdən yuxarı hissəni aşağı hissəyə doğru qatlatsaq sadəcə burada yuxarıdakı diaqonallar aşağıya doğru qatlanacaq belə bir fiqur alınacaq. Amma variantların heç birində bu formada olan bir fiqur yoxdur. Demək ki, qayda bu deyil. Başqa nə baş verə bilər? Baxaq ki, sol tərəfi sağ tərəfin üzərinə qatlasaq, həmin qara hissə gəlib bu ağ hissəni örtəcək. Sonra nə baş verir? Yenidən isə fiquru sağ əqrəb istiqamətində 90 dərəcə fırladıb və oxdan kənarda olan ikinci fiquru alıb. İndi biz də deməli sol tərəfi sağ tərəfin üzərinə qatlayıb, sonra yenidən 90 dərəcə istiqamətində 90 dərəcə sağ əqrəb istiqamətində fiquru aşırmalıyıq. İndi sol tərəfi sağın üzərinə aşırsaq yuxarıda diaqonal xəttdir. Diaqonalın x işarəsi şəklində olacaq. Yerdə qalan boş hissə isə bu tərəfdə. Sol tərəf artıq ə, mövcud deyil və fiquru saat əqrəbi istiqamətində 90 dərəcə aşırsaq X şəklində olan hissə olacaq sağ tərəfdə. Digər tərəfə baxdıqda isə qara hissə və digər tərəfsə bu tərəfdə boz hissə. Buna uyğun olan variant hansıdır? B variantı. Əgər fırlatmada imtahan zamanı çətini çəkirsənsə, bu fiquru hər hansısa bir kiçik bir kağız üzərinə çəkib, fırladanda düzgün variantı daha asan şəkildə də ala bilərsiz. Burada olur doğru cavab B variantı. 84 nömrəli sual. Verilmiş sözləri konkretdən ümummə doğru sıralayın. Latın Amerikalı məməlilər, Argentinalı canlı varlıq Konkretdən ümumiyə doğru salmaq deməkdir ki, ən son bölünən hissəni ilk olaraq yazmaq lazımdır. Ən ümumini isə sonda yazmaq lazımdır. Burda e, fikir versə görək ki, məsələn, Latın Amerikalının bir növü, amerkaların biri Argentinalıdır. Latın Amerikalı özü isə bir insan olaraq məmellərə aiddir. Məməllər isə canlı varlıqlara aiddir. Demək ki, ən ümumiimiz canlı varlıqdır və ən sonda canlı varlıq gəlməlidir. İlk gələn isə Argentinalı olmalıdır. D və E variantları çıxır. Argentinalı dedik ki, hər hansısa bir Latın Amerika ümumiyyətlə Latın Amerikalının bir növüdür. Yəni Latın Amerikalının Braziliyalı, Argentinalı və s. varsa, biri də Argentinalıdır. Latın Amerikalı özün məməllərin bir növ olduğuna görə artıq B və A variantları da gedir. Məməllər də canlı varlıqlara aiddir. Ən son isə canlı varlıqlar olacaq. Doğru cavab C variant. 85. Aşağıdakı verilmiş fiqurda neçə dörd bucaqlı? Var. Bağım, bunu görmək bir qədər çətin yaradır. Çünki burada əksəriyyətimiz rom üçburu fiqurunu görürük, amma burada trapesiya da var. Və həmçinin rombları da düzgün saymaq lazımdır. Baxaq romblara. Rombun biri burada, digəri bu hissədə, digəri isə bu hissədədir. Romp Neçə dənə rom gördük? 3 dənə. Daha sonra burada digər bir romtlara baxsaq 1 2 3 Altıbucağın içərisində 6 altı dənə rom var. 3 + 3 Bundan başqa burada trapesiya da var. Mən bunu silməyə məcbur olacağam, çünki yenidən çəkmək üçün. Trapesiyalar hansılardı? Biri gördüyümüz budur. Digər isə onun qarşı tərəfində olan digər bir trapes. Bu oldu 2 dənə. Daha sonra burada digər trapesiya də buradan. Və hətta yenidən bir e, trapesiya da var. Yəni bunu silsək digər trapesiya isə bu stil qamətdədir. Bu da olur yeni bir iki trapesiya. Oldu 6 dənə romb, 6 dənə trapesiya. Cəmi 12 fiqur. Doğru cavab olur B variantı. Keçəy növbəti suala. 86 nömrəli sual. Verilən sözlər cütündə sözlər arasındakı məntiqi əlaqəyə əsasən analoji variantı seçin. Sözlərin ardıcıllığı nəzərə alınmalıdır. Excavator çanaq. Çanaq nədir? Çanaq excavatorın deməli işini gördüyü, ə, deməli belə deyək də, ə, hərəkət elətdirdiyi, işini gördüyü hissəsidir. İnsan isə öz işlərini, hərəkətlərini əli vasitəsilə görür. Doğru cavab olur B variantı. 87 nömrəli sual. Hərfləri sırası pozulmuş 5 sözdən 4 arasındakı məntiq 4 məntiqə əlaqə var, fərqli sözü göstərin. A variantı olacaq qızılcür. B variantı qərənfil. C variantı lale. D variantı zambaq E variantı küknar. Ki versiyada A, B, C, D variantları güldü. E variantı isə ağacaddır. Fərqli variant olur E variantı. 88 nömrəli sual. Qalmayğunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Birinci şans imtahanında iştirak edən tələbələr bilir ki, O, həmin imtahana düşən qeyri-aşkar operatorla aid olan sualdır. 6 və 4-dən 25 necə alınır? 6-nın kvadratı + 4-ün kvadratı eləyir 52. 5-in kvadratı + 2-nin kvadratı eləyir 29. 4-ün kvadratı və 7-nin kvadratının cəmi isə eləyir 65. Və yazılan ədədlərə fikir verilsə, həmin kvadratlar cəminin tərsi yazılır. Demək ki, biz də 3-ün kvadratı + 8-in kvadratını tapırıq. Bu elə 73. Cavab variantı olaraq 73-ün tərsinə, yəni E variantını yazmaq lazımdır. 89 nömrəli sual, qanunuyğunluğu pozan həddi müəyyən edin. Deməli, 268, 134, 132, 62, 64, 32, 30, 15. İlkincə bunun hansı tip ardıcıllıq olmasına baxaq. Görürük ki, ədədlər sırayla azal-azala -azala gedirlər, amma 268 134 belə bir kəskin bir dəyişmə var. 268-dən 134-ə almaq üçün 2-yə bölmək olar. 134-dən isə 2 çıxıb 132 almaq olar. Digər bir tərəfdə yenə həmin əməliyyatı görürük. 2 çıxma və 2-yə bölmə. Əgər eyni əməliyyatı başqa bir hissədə də görürsə, həmin də burada da 2-yə bölmə var. Demək ki, bu hansı ardıcıllıq ola bilər? Təkrarlanan ardıcıllıq. Amma ortadaya baxdıqda 132-dən 62-yə, 62-dən 64-ə isə bu əməliyyatı görmürük. Böl 2 çıx 2 ardıcıllığı ilə gedirsə, burada da olmalıdı böl 2 - 2 2 doğru bir ardıcıllıq yaransın. Amma 132-ni 2-yə böləndə 62 yox, 66 eləməliydi. 66-dan isə 2 çıxanda 64. Gördüyümüz kimi həm sol tərəfdə, həm də sağ tərəfdə fərqlərdə problem yaradan 62-dir. Doğru cavab olur C variantı. 90 nömrəli suala baxaq. Açılış forması verilmiş piramidanın yığılmış forması aşağıdakılardan hansıdır? Piramidanın açılışında kubdakı kimi ilk öncə biz nəyə diqqət etməliyik? Qarşı yüzlər bir piramida üzərində görünə bilməzlər. Və burada ilk öncə qarşı yüzləri tapa bilərik. Bu üzü sola doğru aşırsaq bu şəkildə Oxu isə N-dən suala doğrulaşırsa, bu şəkildə olacaq. Burda olan qarşı yüzlər hansılar? Ə piramidada yalnız çənar tərəflər bir-birinə qarşı yüz ola bilər. Yəni iki cüt qarşı yüz olacaq. Dördüzlü piramidadır çünki. Oturacağı isə qarşı yüz olmur. Baxırıq ki, qarşı-qarşıyı olaraq bu iki yüz və ox şarəsi bir-birinə qarşı üzüdür. Variantlarda hansında həmin üzlər bir yerdə görünürsə, deməli onlar yanlışdır. B variantında həmin hissələri bir yerdə veribdi, amma əslində qarşı üzüdülər. E variantında da həmçinin bir yerdə verdiyinə görə e, bu cavab yanlışdır. Daha sonra baxırıq ki, digər bir fiqur ilə gördüyümüz sol üz ilə Sağda olan ürək bir-biri ilə qarşı üzlüdür. Demək ki, onları da bir yerdə görüsə, deməli bu yanlış bir variantdır. C variantında variantlardan çıxırıq, qalır A və D variantları. A və D variantlarında heç bir qarşı üz problemi yoxdur. Gəlin burada saat əqrəbi istiqamətində baxsaq, ürək sonra aşağıdakı ox, sonra isə ümumiyyətlə oturacaqda olamax. Oxun istiqamətinə fikir versək, açılışda ox ürəyin sol küncündə. Sol küncünə birləşiktir. Amma A variantında ox ürəyin ürək olan üzün sağ küncünə birləşiktir. Bu düzgün ola bilməz. Deməli A variantı səhvdir. D variantı. Gəlin D variantına baxaq. Görək burada həqiqətən də doğrudur. D variantında olan 3 dənə üz baxın, bu üzlərdir. Və ox həqiqətən Həmin o iki üzün kəsişdiyi hissəyə deyil, digər künclərə düşür. Və saat əqrəbi qaydasına fikir versək, və üzlərin formasına fikir versək, sol tərəfdə olan üz oxa nəzərən içəri tərəfinə baxır. Həqiqətən belədir. Yuxarıda olan üzün isə arxa tərəfi həmin oxa baxır. Buradan da baxırıq ki, həqiqətən də həmin vəziyyətdədir. Və saat əqrəbinə nəzərən olan ardıcıllıq burada da özünü göstərir. D variantı bütün hallarda doğru cavabdır. 90-cı sual, doğru cavab D variantı. 91-ci suala baxaq. 91-93-cü sualları tapşırıqları aşağıdakı mətninə əsasən cavablandırın. Məktəbin 7 şöbəsinin 8 işçisi e, qanarar aldı. A şöbəsinin işçisi olan K 50 manat qanarar alıb, D şöbəsinin işçisi olan N 100 manat qanarar alıb. F şöbəsinin 2 işçisi Q və T qanarar aldılar. T-nin qanarları Q-dən 2 dəfə çox oldu. E şöbəsinin işçisi olan P-nin qanarları M-dən çox, G şöbəsinin işçisindən az oldu. L G şöbəsinin işçisi deyil. R 200 manat qanarar aldı. Gəlin belə bir cədvəl quraq 1-ci hissədə şöbələri 2-ci hissədə işçiləri 3-cü hissədə isə qanaralar qeyd edili F F şöbəsində 2 işçi olduğuna görə, həmin xananı 2 hissəyə bölsək, g. Gəlin yəni, şərtləri bir-bir oxuyaq. A şöbəsinin işçisi olan K 50 manat qanarar aldı. Deməli, K A şöbəsinin işçisidir və qanararı olacaq 50 manat. Bunlar üzərindən xətt çəkə bilərik. A sonra K və 50 manat. D şöbəsinin işçisi olan N. D şöbəsinin işçisi olan N 100 manat qanarar aldı bundan düzərlən xətt çəkək. D şöbəsi işçisi N və 100 manat. F şöbəsinin 2 işçisi var. Q və T. Q və T. Yazılıb ki, Q T-nin qanararı Q-dən 2 dəfə çox oldu. Qanarara fikir versək, burada yalnız 150 və 300. Biri digərindən 2 dəfə böyükdür. T-yə 300, Q-ya isə deməli yazaq 150. Demə F şöbəsi Q və T 150 və 300 manat qanararların üzərindən də xətt çəkək. E şöbəsinin işçisi olan P-nin qanararı M-dən çox, C şöbəsinin işçisindən isə az oldu. E şöbəsinin işçisi olan P-nin qanararı M-dən çox, C şöbəsinin işçisindən az oldu. L C şöbəsinin işçisi deyil. Və biz Y-ni qanararını E şöbəsinin işçisini P olaraq qeyd eləyək. Yerdə qaldı B, C və G şöbələrinin işçiləri. Və biz bilirik ki, G-nin işçisi M ola bilməz, çünki M P-dən azdır aralılıb. G şöbəsi isə çox. Demək ki, işçilər arasında da baxdıqda yalnız L, M və P qalıbdı. P M-in P G-nin işçisi deyil. M də G-nin işçisi deyil və şərtdə bizə deyir ki, L də C şöbəsinin işçisidir. Demək ki, yerdə qalan yalnız R-dir. RC şöbəsinin işçisi olacaq. Və sonra deyir ki, R 200 manat qanarar alır. Bunu da qeyd edəliyik. Bu xəttin üzərinə xətt çəkək. Bizdə qaldı bir dənə BC şöbələrinin işçilərinin L yoxsa M olduğunu tapmaq və onların qanararlarını müəyyən etmək. 3 qanarar, 2 işçi müəyyən olunmadı. Gəlin 91-ci suala baxaq. R er, hansı şöbədə işləyir? Gördük ki R-in işlədiyi şöbə nədir? G. Bu E variantı doğrudur. L 70 manat qanarə alıbsa, baxırıq ki alınan qanaralarda alınan qanaralarda 3 dənə səb bilinmir. 70, 120 və 130. Aşağıqlardan da də bir dənə əlavə L var. Bu 3 dənə qanararın hansının P-yə, M-ə Hansının da L-ə aid olduğunu tapmaq üçün bizdə şərt verilib ki, L 70 manat qanarar alıb. Əgər biz artıq L-in 70 manat qanarar aldığını biləndən sonra yerdə qalan 2 120 və 130 manatı P və M arasında bölə bilərik. P M-dən çox qanarar alıbsa 130 olacaq P-yə, 120 olacaq M-ə aid. Deməli P neçə manat qanarar almış olur? D variantı 130. Növbəti sualda deyir ki, L-in neçə manat qanarar aldığı məlum olarsa Aşağıdakılardan hansını müəyyən etmək mümkündür? Baxın, biz elə 92-ci sualın şərtinə uyğundur. L-in neçə manat qanarar aldığını biləndə biz burada nəyi müəyyən eləyə bildik? P və M arasında digər qanararları bölüşdürə bildik. Məsələn, əgər L 120 alacaqdsa, L-in qanararı əyə. Cəmi buradan siləy. Əgər, silə, əgər L-in qanararı değilsə idi ki, 120-dir, məsələn, artıq onda yerdə qalan 70 və 130-u P və M-in arasında böləcəkdir ki, 70 M-ə aid olmalıdır, 130 aid olmalıdır P-yə. Və ya xoş əgər L-in qanalarını 130 desə, yerdə qalan 70 və 120-ni də necə böləcək? 70-i M-ə, 120-ni P-yə deyəcək. Yəni L-in neçə mərt qərar aldığını biləndən sonra biz P-nin aldığı qanarları müəyyən eləyə bilərik. 3-cü hal deməli mümkündür. 1-ci halda isə deyir, B şöbəsində işləyən işçinin aldığı qanarların məbləğini Ə baxın, M-i P-ni müəyyən eləmək olacaq. Amma o M-in B-də yoxsa C-də işlədiyini müəyyən eləmək olmayacaq deyə. B-nin şöbəsində işləyən işçi necə biləcək heçsür. İkinci halda isə C şöbəsində hansı işçinin işlədiyini. Elə birinci şərtə uyğundur bu da. B və C-ni müəyyən eləmək mümkün deyil. B və C-ni müəyyən eləmək üçün bizə M-in hansı şöbədə olduğunu bilməlidir ki, şərt olaraq verməli idi ki, onu müəyyən eləyə bilək. Və ya hətta ki B və C-nin şöbələrində işləyən işçilərin qanarar fərqini deməldi. Təkcə işçiləri bir-birinə fərqləndirməklə hansı şöbəyə aid olduqlarını tapmaq mümkün deyil. İkinci şərtdə müəyyən eləmək mümkün deyil. Yerdə qaldı yalnız 3 E variantı. 94 nömrəli sual. Aha. 94 95 saylı tapşırıqları Aşağıdakı mətndən əsasən cavablandırın. 16 xanadan ibarət olan yuxarıdakı cədvəlin hər bir xanası qırmızı ya da mavi rənglə rəngləncəcək. Cədvəlin xaricində verilən rəqəmlər sətir və ya sütun üzrə qırmızı rənglə rənglənməsinin göstərir. Digər xanalar isə mavi rənglə rəngləncəcək. Yəni məsələn, burada yazılmış 1 həmin sütunda yalnız bir dənə qırmızı xana olacağını göstərir. Burda yazılan 3 həmin sütunda yalnız 3 dənə qırmızı xananın olacağını göstərir və ya xud 2 sətir üzrə 2 dənə qır, ə, xananın qırmızı rəngdə olmalı olduğunu, dənizlənməli olduğunu göstərir. Burda baxsaq yuxarıda 0 deyə bir rəqəm var. Bu deməkdir ki, həmin sütun üzrə bütün xanalar mavi rəngdə olacaqlar. Qırmızı xana yoxdur burda. Sol tərəfdə də bir dənə 0 var. Bu da sətir üzrə heç bir qırmızı xana olmadığını göstərir. Sonra 4-cü sətirə baxsaq, 4-cü sütuna baxsaq, burada 3 yazdı. Yəni sütunda 3 dənə qırmızı xana olmalıdı və elə boş xana olaraq yalnız 3 dənə xana qalıb. Deməli, B-yə, D-yə və aşağıdakı xanaya qırmızı e, xana deyək, deməli. Sonra 4-cü sətirə baxsaq, burada 1 yazılıb və artıq həmin sətirdə onsuz da bir dənə qırmızı xana var. Deməli digər iki xana mavi rənglərlərlə məhdud. Amma yerdə qalan artıq birinci sətir və üçüncü sətirdə bu iki xananı, A-nı və sağındakını və C-ni və sondakını müəyyən eləmək mümkün deyil. Çünki məsələn bax bura 1 yazıb. Həmin o bir qırmızı rəngli xananı C-yə də demək olar. Yuxarıdakı xanaya da demək olar. Ona görə də bunları hələ kiməyin eləmək olmaz. Gəlin baxaq suala. Deyir ki, bu rənglənmə neçə fərqli şəkildə aparıla bilər? 2 fərqli şəkildə aparıla bilər. Çünki biz sütun üzrə, ikinci sütun üzrə C-yə qırmızı desək, qırmızı xana desək, artıq ə, deməli onun solundakı xana mavi olacaq və yuxarıdakı A-ya qırmızı düşəcək. Digər iki xana isə olacaq mavi rəngdə. Bu bir haldır. İkinci halda isə İkinci halda isə biz C-yə deyil. Onun solundakı xanaya qırmızı desək, bizə 2 dənə qırmızı xana lazımdır. Biri ya C-də olmalıdır, biri bu 2 yazılan sətir üzrə. Soldakını qırmızı deyəndə artıq bizdə A-ya qırmızı verə bilmədiyimizə görə onun sağında olan xanaya qırmızı deyəcəyik. Artıq A ilə C bu halda mavi oladılar. Demək ki, mavi rəngdən rənglənsə 2 hal mümkün oldu. 2 hal Yerdə qalan əvvəlki hissə standartdır. Yəni bu yerdə qalan ə, xanalar, 4 xana xariz, digərləri standart şəkildə bu rənglərlə rəngləndiriləcək. 95-ci sualda deyir ki, bu cədvəl istənilən şəkildə rəngləndirilə işte. bilər. A, B, C, D və E hərfləri yazılmış xanalardan hansı biri mütləq mavi rəngdə olacaq? İndi dedik ki, A və C-nin 2 halı mümkündür. A ola bilər ki A və C qırmızı olsun. Ola bilər A və C mavi olsun. Digər e, çarpaz xanalar qırmızı olsun. Sonra B və D-yə baxsaq, B və D mütləq şəkildə hər zaman qırmızıdır, amma Y xanası istənilən halda hər bir iki versiyada mavi rənglə rəngləndiriləcək. Bizdən də e, mütləq mavi rənglə olan xanan soruşulur. Demək ki Y xanası. 96 nömrəli suala baxaq. Sual əvəzinə hansı ədəd yazılmalıdır? Görürük ki, mötərizə tipli, açar operatorlara aid olan bir sualdır. Demək ki, birinci biz mötərizəni həll etməliyik, 2 operator C-ni. Və həmin operator ikinci sətirdə görürük ki, göstərilir. A-nın qiymətini 2, B-nin qiymətini C olaraq götürməliyik və düstur A üstü B-dir. Yəni olacaq 2 üstü C. Mötərizənin əvəzinə 2 üstü C yazırıq dairə operatoru, yumru operator 2 = 24-ü. İndi isə biz artıq həmin o yumru operatoru həll etməliyik. Yumru operator isə birinci sətrdə verilib, düşürür ki, a + ab. A-nın qiyməti operatorun sol tərəfi olaraq 2c, B-nin qiyməti isə operatorun sağ tərəfi olaraq 2-dir. Çünki A və B-ni tapmaq üçün sol tərəfi sol tərəfə bərabər eləməliyik. İndi parif düsturda yerinə yazsaq, düsturumuz da dedik ki A + A * B. Yəni 2^c + 2^c * 2, 2, 2. = 24-ə. 2c və 2 vurulmuş 2c-ni toplayanda olur 3 * 2c. Yəni biz ona x kimi də baxa bilərik. 2^c bərabər olacaq 8-ə. 2^c bərabərdir 8-i 2 əsasə gətirsək 2 üstü 3 demək idi. Burdan da c-nin qiyməti olacaq 3. Və ya hələ də bu ifadədə 2 üstü c-ni mötərizə xaricinə çıxarsaq 1 + 2 = 24 olur. 2 üstü c vurulsun 3 = 24. 2 üstü c = 8. 2 üstü c = 2-nin kubu. Yenə də c = 3 olur. Doğru cavab c-nin qiyməti 3. 97 nömrəli sual. Variantlardan hansılar aşağıdakı kimi 4 qatlanıb kəsilmiş rəngli vərəqin açılışı ola bilər? Vərəqin qatlanmış hissələri qırıq xətlərlə göstərilir. Həmin kağza baxsaq, görürük ki, birinci qatlamada aşağı hissə üstə doğru düzbucaqlı şəkildə qatlanıb. Daha sonra isə alınan düzbucaqlının sağ hissəsi sol tərəfə doğru qatlanıb və alınır hər hansısa bir fiqur. kvadrat, kiçik bir kvadrat. İndi doğru e, variantlara tapmaq üçün hər bir variantı ayrı-ayrılıq baxmaq lazımdır. A variantını əgər həmin şəkildə çəksək, tam diaqonal üzrə bölsək, baxırıq ikinci nə baş verir? Fiqurun əvvəlki hissəsi, sol yuxarı küncüdür. Bu hissədir. İlk öncə biz onu sağa doğru açmalıyıq. Sağa doğru açdıqda Ə, deməli i para işarəsi üçbucaq və ox bir-birindən güclü effektindən tamamilə doğru yerləşib. Sonra isə həmin fiquru yenidən aşağı istiqamətdə dağıtdıqda aşağıdan verilmiş güclü effektdir. Yəni heç bir səf bir ə, hissə yoxdur. Birinci deməli doğrudur. İkinciyə baxdıqda yenə ortadan simmetrik olaraq bölsək ümumiyyətlə burada bir simmetriya görünmür. Burada sadəcə olaraq Sol tərəfin e, belə deyək, kopyası sağ tərəfdə çəkilib. Amma e, xəyali kəsilərdə də bilirik ki, güzgü effekti olmalıdır. Hər açılış sağa açılışdsa sağa güzgü effekti, aşağı açılışdsa aşağı güzgü effektdir. Kopiya güzgü effektində mümkün ola bilməz. İkinci yanlışdır. Üçüncüyə baxsa Üçüncüyə diqqətlə baxsaq, həqiqətən, plus əvvəlcə yarımçıq şəkildə sağa doğru açılıb və oxlara da diqqətlə baxsaq görürük ki, həqiqətən cüzci effektidir. Ürəklər də əks tərəfə baxırsa, artıq aşağı cüzci effektində aşağıya doğru baxır. Yəni üçüncü variantda heç bir səfli yoxdur. Həqiqətən düzgün açılmış ə, xəyali kəsik. Üçüncü doğrudur. 4-cüyə baxsaq, iki simmetriya xətti çəksək burada. Bu da sol yuxarı üçüncü olaraq baxsa, sağa doğru açılışda tamamilə doğrudur. Heç bir yanlışlıq yoxdur. Amma həmin düzbucağın aşağıya açdığı da artıq aşağı yuxarının kopyasıdır. Bu ulduz güzgüyə görə nəzərən uzaqda yerləşdiyinə görə əslində aşağıda olmalı idi. Oxların istiqaməti. Birincisi oxlar yuxarıda bir-birinə baxmalı idi. E, digər fiqurlar isə aşağıda. Yəni belə deyək də aşağı ümumiyyətlə yanlışdır. Düzgün düzgü effekti deyil. Ona görə 4-cü variantı biz götürmürük. 5-inciyə baxsaq 5-incidə dairələr və digər e, üstdəki kəsik ilk öncə sağa doğru, sonra isə aşağıya doğru açılıb. Doğrudur. Burda incə məqam nədir? Həmin bu dalğa hissəsi, dalğalı fiqur. Bu cür fiqurlarda qabarıq hissə qabarıq hissəyə baxmalıdır. Ə, deməli, batıq hissə isə batıq hissəyə baxmalıdır. Və həqiqətən də bura baxdıqda görürük ki, qabarıq hissə ilə qabarıq hissə, batıq hissə ilə baxın, batıq hissə ə, deməli ə düzgüdə tamamilə, yəni ə, belə deyək də, batıq hissə isə batıq hissəyə baxır. Düzgündür. E, e, deməli doğru cavablarımız olur 2 4 yanlış, 1 3 5 doğru cavab. 98 nömrəli suala baxaq. A, B, C, K, L, M ədədləri bir-birindən və 0-dan fərqli rəqəmlərdir. Bir-birindən və 0-dan fərqli rəqəmlərdir. ML vurulsun K bərabərdir ABC ifadəsində maksimum a-nın qiymətini tap. Maksimum a-ya biz rəqəm olaraq 9 düşünsək, m-i k-ya vurub, yəni iki rəqəmli bir ədədi iki rəqəmli bir ədədi tək ədədə vurub 900 alıb. Biz a-ya 9 verdiyimizə görə artıq k-ya maksimal 8, m-ə də 7 desək, burdan 900 almaq mümkün deyil. Demək ki, a-nın 9 versiyası heç bir şəkildə ödənmə bilməz. A-ya 8 desək, digər 800 almaq üçün məsələn K-ya 9 dedikdə, biz 9-u yalnız 90-ı neçəyəsə vurub 800-ə qaldıra bilərik. Demək ki, burada artıq və M və K-nın da qiymətlərinə fikir versəsə eyni bir qiymət alımdı. Bu da mümkün deyil, çünki şərtdə yazılıb ki, bir-birindən və 0-dan fərqli rəqəmlərdir. Daha sonra artıq A-ya 8 verə bilmədiyimizə görə 7 veririk. Yeti və dişkdə k-ya 9 versək, m-ə də 8 desək, 8-i 90-a vurduqda 720 eləyir. Yəni bu versiyada mümkündür. A-nın ki maksimal qiyməti 7. Digər qiymətlərə baxsaq, məsələn biz elə 6 desək, elə 6 desək, c olacaq 4, b olacaq 7. L-nin 6 qiyməti ödəmir. Çünki A və B-nin qiyməti oldu 2.7. Elə 5 versək, C 5 olacaq. Yenə qiymətlər ödəmir. Elə 4 versək Bəli, baxdığımız kimi 84-ü 9-a vuran da 756 almaq mümkün. 4 dəfə 9 36, 3 yadda 72 75. Düzdür, bizə elin qiyməti elə də böyük önəm daşımır. Amma, e, deməli, hər hansısa bir versiya mümkündür, yoxsa yox, ona baxmaq şərtdir. Burdan da maksimum a-nın qiyməti ola bilər 7. Gördüyümüz kimi 7-dən böyük 8 və 9 qiyməti verdikdə bu e, qeyri-real bir qiymətlər olur. 98-də deyilir ki, Adil, Alim, Arif və Natiq adlı dörd qardaş 1-ci, 2-ci, 3-cü və 5-ci sinifdə oxuyurlar. Tarix fənninin keçirilməsinə 5-ci sinifdə başlanılır. Alim yalnız 4 və 5 qiymətləri alır. Kiçik qardaşları isə ondan nümunə götürməyə çalışırlar. Arif tarix fənnini sevə-sevə öyrənir. Adil kiçik qardaşına məsələ həllində kömək edir. Və bu şəxsləri kiçidən böyə doğru sıralayın. 1-ci, 2-ci, 3-cü və 5-ci sinif olaraq qeyd etsək, bizdə şərtdə belə bir məsələ var idi ki, tarix fənninin keçirilməsinə 5-ci sinifdə başlayırlar. Və Arif tarix fənnini sevə sevə öyrənirsə, deməli Arif 5-ci sinifdə oxuyur ki, artıq o tarix fənnini öyrənməyə başlayıb. Daha sonra deyir ki, alim yalnız 4 və 5 qiymətləri alır, kiçik qardaşları isə ondan nümunə götürməyə çalışırlar. Kiçik qardaşları sözünə diqqət eləsək, demək ki, alimin özündən balaca bir neçə qardaşı var. Bir deyil, bir neçə. Biz ə, alimi 2-ci sinifə qeyd etsək, ondan balaca yalnız bir qardaş mümkünsü. Demək ki, Alim 2-də yox, 3-cü sinifdə oxuyur. Bunu da belə qeyd elədik. Yerdə qalan 2 nəfər, Natiq və Adilə baxdıqda, Adilə bağlı bir şərt verilib ki, Adil kiçik qardaşına məsələ həllində kömək edir. Yəni Adilin kiçik qardaşı var. Adil 1-ci sinifdənsə, ondan kiçik qardaşı olmayacaq. Ona görə Adilə yazırıq 2-ci sinifə. Yerdə qalan Natiq isə olur 1-ci sinifdə. İndi verilən şəxsləri Kiçikdən böyüyə doğru sıralayaq. Ən kiçiyi Natiqdir, 1-ci sinifdə oxuyur, deməli 4. Sonra Adil 1. Sonra gəlir Alim 3-cü sinifdə oxuyur, 2. Ən sonda ən böyüləri isə Arifdir. Oldu 4, 1, 2, 3. 100 nömrəli sual. Uyğunluğunu müəyyən edin və A, B, C, D-yi bir-birindən və 0-dan fərqli rəqəmlərdir. Birinci halda a > b-dən, b > c-dən, c > d-dən, d > e-dən. İkinci halda a > b-dən, amma b və c arasında heç bir əməliyyat bərabərsizliyi yoxdur. c > d-dən, d > e-dən böyükdür. Üçüncü halda a > b-dən, b > c-dən böyükdür. c və d arasında yenə bərabərsizlik yoxdur. d isə e-dən böyükdür. İndi birinci hala baxaq. Biz burada görürük ki, hər bir hərf bir-birinə bağlıdır. Ona deyə bilərik və bir-birindən və sıfırdan fərqli rəqəmlər olduquna görə 9 8 7 6 və 5 olaraq demək olar. Və yaxud da minimal olaraq buna deyə bilərik, neçə? 5-dən başlasaq, 5 4 3 2 və 1. Çünki artıq biz buna 4-dən başlasaq, 4 3 2 və 1, həmçinin 0 olacaq və 0 da ola bilməz. Deməli bu hal mümkün deyil. Yalnız bu 2 versiya ola bilər. Bu hallara baxdıqda görürük ki biz A-ya burada maksimal deyə bilərik 9, minimal olaraq da deyə bilərik 5. 5-dən aşağı A-nın qiyməti alınmır. Və ya xot E-yə minimal olaraq 5 deyə bilərik. Daha doğrusu E-yə minimal olaraq deyə biləcəyimiz qiymət 1-dir, maksimal olaraq deyə biləcəyimiz qiymət 5-dir. Amma variantlarda ümumiyyətlə A-nın, B-nin, C-nin maksimalından minimalına söhbət gedir. Birinci alda deyir ki A-nın ala biləcəyi ən kiçik qiymət 5-dir. Həqiqətən də, 1-ci sualda, 1-ci halda A-nın ala biləcəyi ən kiçik qiymət 5-dir. Bəli, 1-ə -a, A uyğundur. Həmçinin burada D şərtinə baxsaq, A-nın ala biləcəyi ən böyük qiymətlə ən kiçik qiymətin fərqi 4-dür. Biz dedik ki, burada maksimal A ola bilər 9, minimal A isə ola bilər 5. Fərqi 9-çıx 5 bərabər 4. Deməli D şərti də birinciyə uyğundur. İkinciyə baxaq. İkincidə A bölüşdür B yazılıb. Buna biz 9 bölüşdür 8 də deyə bilərik və yaxud 2 bölüşdür 1 də deyə bilərik. CDY isə buna da yenə 9 8 7 də demək olar. Və yaxud 3 2 1 də demək olar. Çünki B və C arasında heç bir bərabərsizlik yoxdur. İndi bu halda A-nın maksimal qiyməti 9-da ola bilər. Ə, deməli, və yaxud da minimal olaraq a-ya burada 2 də deyə bilərik. Və yaxud c-də yenidə də c-nin qiymətində maksimal 9-da demək olar, minimal olaraq 3 də demək mümkündür. B variantına baxaq. Deyir c-nin ala biləcəyi ən böyük qiymət 9-dur. Bəli, c burada 9 qiymətini ala bilər. 2p Daha sonra baxaq C variantına. Deyir ki, A-nın ən kiçik qiyməti 2 ola bilər. 1-ci halımızda baxın, burada A-ya 2 verə bilməsəydi, amma bu halda burada 2 vermək mümkündür. Çünki B və C-nin dedi ki, əlaqəsi yoxdur. C-ni də yazırıq 2-ci hala. Keçək 3-cü halımıza. Deyir A > B > C. -dən. Biz buna da yenə də 9 8 7 və yaxud 3 2 1 deyə bilərik. D və E-yə isə 9 8 deyə bilərik və yaxud da ki deyə bilərik 2 və 1. Yerdə qalan E variantıdır. B-nin ala biləcəyi ən kiçik qiymət 2-yə bərabərdir. Həqiqətən də B-nin ala biləcəyi ən kiçik qiymət 2-yə bərabərdir. Digər şərtlədə B maksimal 8 ala bilər, minimal da 2. 3-cüyə də uyğun gəlir E variantı. Doğru cavab 1 A D 2 B C 3 E Əz tələbələr 100-cü sual, sonuncu sual idi. Növbəti imtahanlarda hər birinizə uğurlar arzulayıram.